Salam, hər kəs salamlayıram. Bugün 11 iyun 2016-cı ildə Bütün Azərbaycan Uzaqlarının Siyasi Anad Klubunun növbəti diskusiyalarından birindəyik. Mövzumuz xalq hərəkatı və onun nəticəsində yaranan demokratik qüvvələrin dünəni, bugünü və sabah mövzusudur. Mövzu üzrə qonağımız Azərbaycan Respublikasının Ali Sovetinin 3-cü sədri, Müsavat Partiyasının ex-başqanı, Milli Strateji Düşüncə Mərkəzinin sədri İsa Qəmbər bəydir. Hoş gəlmişsiniz. Hoş gəlmişsiniz. İlk öncə iştirakçılardan bir xahiş edirəm, telefonları səsini alın və yaxud da söndürüb diskusiyamız yapılmasın. Bir də tədbirin formatı yeni bir formatda keçiriləcək, sual-cavab formatında, səbəyinin mənim anında müsahibə formatında olacaq. Sonra əlavə vaxtda suallar formasında iştirakçılar da suallarını təqdim edə bilərlər. Bütün Azərbaycan Uzaqlarının Siyasi Anad Klubunun rəhbəri Elvin Abdullayev. Dediyimiz kimi, mövzu belə bir dərin mövzu, demək olar ki, demokratik çevrənin keçdiyi bütün yolu əhatə edir və başlanıcıdan günə qədər. Biz istədik ki, belə bir geniş əhatəli öldürülürsə və elə sizlə bir yerdə müzakirə edək. Burada suallara keçmək istəyəm, elə bir başa. Deməli, belə bir məsələ var ki, bu xalq hərəkatı ilə bağlı müxtəlif fikirlər var, müxtəlif iddialar var. İndi son günlərdə də baxırıq. Demək olar ki, müxtəlif insanlar iddia edirlər ki, xalq hərəkatı, onlar başladılar, xalq hərəkatına faydalı simalar, onlar olurlar. Müxtəlif versiyalar irəli sürülür. Mən istərdim ki, siz də o prosesin iştirakçısı olmuş kimi, əsas iştirakçılarla olmuş şəxs kimi bizə aydınlaşdıra bilərik bəzi məsələləri ki, xalq hərəkatı necə oldu ki, meydana gəldi və necə oldu ki, belə deyək, geniş auditoriyanı əhatə elədi, alovlandı və siz nə zamandan etibarən xalq hərəkatının iştirakçısı çıxdınız? Təşəkkür edirəm Elvin bəy. Ümumiyyətlə, çox sağ olun ki, belə bir mövzudə tədbir təşkil etmişsiniz və mənə də dəvət etmişsiniz. Ümumiyyətlə, Azərbaycan ocaqlarının fəaliyyətini mən imkan daxilində müşahidə edirəm uzun müddətdir və çox təqdir edirəm. Çünki Azərbaycanımızın ciddi beyin mərkəzlərinə ehtiyacı var. Ciddi araşdırma mərkəzlərinə ehtiyac var. Ciddi diskussiya platformalarına ehtiyac var. Bunlar çox önəmlidir. Təəssüf ki, ölkədəki vəziyyət bunun genişlənməsinə uyğun şərait, mühit yaratmır. Amma elə məhz buna görə də daha çox cəhdlər, səylər göstərilməli ki, bu mühiti biz yaradaq. Ona görə də sizin fəaliyyətiniz çox önəmlidir və çox yüksək qiymətləndirirəm. Mövzuya gəldikdə, deyəsən, indiyə qədər hər şəhəndə keçdiyiniz bütün mövzuların bir yarısını yığıb mən mövzuma bilməkdir. Çünki burada bəylər mənə sualları göndərdilər. Sualların hər biri birinci saatda müzakirə tələb edir. Hər biri dissertasiyalar, ciddi araşdırmalar tələb edən mövzulardır. Amma təbii ki, indi mən bu suallara çox qısa cavab verməyə çalışacağım. Ki, bu, bilavasitə bu hazırlanmış suallara zamanımız məhdud olsun. Sonra isə söhbət formatına, digər suallara, hansı mövzudə daha dərin araşdırma ehtiyac varsa ona diqqət ayıraq. Birinci sualımıza gəldikdə isə, yəni, həmişə elmi araşdırmalarda terminlər dəqiqləşməlidir. Burada qeyd olun ki, demokratik adlar, demokratik qüvvələr. Demokratik qüvvələr deyəndə hansı qüvvələr əhatə edirsiniz? Hərəkatın başlanacında olan bütün qüvvələr demokratik qüvvə hesab edirsiniz siz? Bu kimi məsələlər var. Hərəkətə gəldikdə isə bir tərəfdən sizin yazdığınız kimi xalq hərəkatı yaranıb, xalq hərəkatı başlayıb və hərəkatın yaratdığı demokratik qüvvələr var. Amma eyni zamanda xalq hərəkatını yaradan qüvvələr var. Sizin demokratik adlandırdınız. Mən onları sadəcə bütövlükdə vətənpərvər qüvvələr adlandıram. Bütövlükdə. Çünki hərəkat başlayanda onu başladan insanların əsas qayəsi Azərbaycanımız idi. Azərbaycanın müstəqilliyidir, Azərbaycanın ərazi bütövlüyüdür. Hədəflər əsas buydu. Demokratik anlayışı geniş yayılmamışdır. Demokratikanın Azərbaycana verə biləcəyi üstünlüklər var da hələ geniş kütlənin təsəvvürü o qədər deyil, yox idi. Və mən ümumiyyətlə hər zaman tarixi bütövlükdə bəşəriyyət yaradır. Eyni zamanda xalqlar yaradır. Ancaq tarixən də insanlar yaradır, şəxsiyyətlər yaradır. Hər bir şəxsiyyətin, bəşəriyyətin tarixindən təsirlənmə imkanı var. Böyük ya kiçik çatdır.
Və bəzən də bilmək olmur. Heç kimi tanımadığı adam bir gelişi dövlət bəşəriyyətinin tarixini dəyişə bilər. Ona görə də elə fürsətdə istifadə edib, xüsusən burada yığışan gənclərə tövsiyəm odur ki, özünüzü kiçik bilməyin. Hər zaman hesab edin ki, bəşəriyyətin mərkəzi figuru sizsiniz, siz dünyanı dəyişə bilərsiniz, daha da yaxşılaşdıra bilərsiniz və s. Xalq hərəkatının isə obyektiv tərəfləri var, subyektiv tərəfləri. Obyektiv tərəfləri odur ki, Azərbaycan uzun müddət idi ki, müstəmləkə şəraitində idi. Azərbaycanın istiqlalı, müstəqilləşməsi zamanın tələbi idi. Bu 1 il, 5 il, 100 ilə nə zamansa olmalı idi. Və eyni zamanda SSRİ imperiyası çöküş dönəmini yaşayırdı. SSRİ-nin dağılması da labüdləşirdi. O şəraitdə xalq hərəkatının ortaya çıxması faktiki olaraq labüd idi. Eyni zamanda subyektiv faktorlar var. O subyektiv faktorların içində də konkret tarixi hadisələr də qoymaq olar. Ermənistan, Azərbaycan ərazi iddiaları və hücumlarının başlanması, imperiyanın mərkəzi olan Moskvanın da bu hücumlara çox loyal yanaşması, bu ərazi iddiaların çox loyal yanaşması Azərbaycanda xalq hərəkatının başlanmasının obyektiv səbəbləridir. Sırf subyektiv səbəbə yerində isə bu insanlar. Azərbaycanda xalq hərəkatının konkret insanlar yaradır. O zaman akademiyanın, universitetin, ali məktəblərin koridorlarında ziyalıların, müəllimlərin, alimlərin, gənclərin söhbətləri, diskussiyaları, fəhlə yataqxanalarında gedən diskussiyalar və kimisə xoşuna gəlsə də gəlməsə də çayxanalar, Bakının çayxanaları, bölgənin, bütün Azərbaycanımızın çayxanaları. Bu çayxanalar da o müxtəlif məsələlərdə çalışan, müxtəlif məkanlarda çalışan insanların diskussiya qurumları idi, birgə fəaliyyətinin formalaşmasına məkan idi. Orada formalaşır və konkret insanlar var. O insanların hər birinin hərəkatın yaranmasına təsiri var. Məsəl üçün, burada mən Bəxtiyar Tuncayı deyə bilərəm, Bəxtiyar bəy deyirəm. Bəxtiyar Tuncayı hərəkatı yaradan adamlardan biridir. Eləcə də, elə çox dərin fikirləşmədən bir 50-60 adamın adını mən yazıq səhər bilərəm. Və 50-60 adamlar dediyim kimi, həmin bax, adını çəkdiyim məkanlarda. Akademiya koridorları, universitet, ali məktəb koridorları, fəhlə yataqxanaları və bunların hamısını toplandırdığı da çayxanalar. Siz bilin adı çayxanalar, çox idi. Yəni, bu qüvvələr biri biraz əvvəl, biri biraz sonra Azərbaycanda cəmiyyətin fəallaşması, cəmiyyətin xalqın milli şuura köklənməsi sırasında səylər göstərirdilər. Müxtəlif məkanlarda, müxtəlif intensivliklə proses gedirdi. Mən akademiya mühitini daha yaxşı bilirəm. Akademiyada 80-ci illərin əvvəllərində Azərbaycan xalqının etnogenezisi mövzusunda silsilə seminarlar keçirdi. Həmin seminarlarda Əmir Fəzilçi bəy də fəal idi, Əhməti Aydın Məhmədov fəal idi, Firdin Cəllov çox fəal idi, Qiyasəddin Qeybullayev fəallıq edirdi, Mahmud İsmailov vəyə tarix institutu direktoru o fəallıq edirdi. Xudu Məmmədov iştirak edir o prosesdə, biz gənclər də onların ətrafında idik. Yəni, gücümüz çatan qədər iştirak edirdik, mənəvi dəstək verir, hətta birlikdə çıxıramışlığımız da var o seminarlarda. O, Azərbaycan xalqı etnogenezisi mövzusunda seminarlar, mən hesab edirəm ki, Azərbaycanda Milli Azadlıq Hərəkatının formalaşmasının əsas platformalarından biri. Kəndi belə təşkilatı yarandı orada, klubu yarandı orada. Fəhlər yataqxanlarında müəyyən proseslər gedirdi, etiraz hərəkətləri, fəhlərin hüquqlarının uğrunda proses var idi. Bu proseslərin hər birində konkret insanlar iştirak edirdi. Yəni, insanların da hər biri, mən nəzərdə tutum 50-60 insan, hər biri deyə bilər ki, hərəkəti mən yaratmışam. Və eyni zamanda hər biri də başa düşməlidir ki, hərəkəti təkcə o yaratmışam. Bu fəal insanlar yaratmışam. Mən bunu suğurlamaz deyirəm. Çünki mən tarixçi kimi əminəm ki, kiçik bir insan qrupu bütün bir xalqın gələcəyini dəyişə bilər. Necə ki, 18-ci il Cumhuriyyətini quran insanlarının sayı minlərlə deyildi. Heç bəlkə yüzlərlə də deyildi. Onlarla insan, Azərbaycan işıqlı insanları, vətənpərvər, maarifpərvər, mütəfəkkir insanları bir araya gələrək bu Cumhuriyyəti qurublar. Xalq da onlara hörmət edir, inam göstərir, etimad göstərir, onların dediyi yoluna getməyə çalışır. Bu baxımdan, bu biraz
qeyri-təvazökar cümləyə görə üzr istəyirəm. Mən də özümü bu 50-60 adamın içində görürəm. Həmin o xalq hərəkətinə formalar edən adamlardan biri kimi görürəm. Yəni, mən xalq hərəkətinə qoşulmamışam. Əksər bəy qoşulmuyub, o digər insanlar qoşulmuyub. Hərəkəti biz yaratmışıq olur. Və təbii ki, yüzlərlə ətrafımızdakı insanların iştirakı ilə sonra da o prosesə minlər qoşuldu, 10 minlər, 100 minlər, milyonlar hərəkətə qoşuldu. Bu baxımdan bir tərəfdən obyektiv səbəbləri görməliyik. Çünki əgər zaman, tarix yetişdirilməsəydi, o 50-60 adam deyil, 560-600 adam yığırsaydı, hərəkət formalaşdıra bilməzdi. Zaman yetişmişdi, obyektiv şərait var idi. Obyektiv şərait yetişəndə qətiyyətli, təşəbbüskar insanların addımları bəhrə verir, fayda verir. Çox sağ olun. Növbəti sual da xalq hərəkətinə bağlı. Bir başqa bir iddialar mətbuatda da gəzirdi, danışırdı ki, görə bəzi adamlar deyirlər ki, xalq hərəkətinin o zamanki Sovet TKP-si kurasiya edildi. Tam cəhəngiyyatdır. TKP təbii ki, dəhşətli, müthiş bir təşkilat idi və çox qorxunç bir təşkilat idi. Bütün dünyada qorxu yaradan bir təşkilat idi. Ancaq TKP həqiqətən də mif onun üzündən daha böyükdür. TKP o dərəcədə güclü deyildi, o dərəcədə həlleci deyildi. Xüsusən də o SSR-in çöküşü dönəmində TKP zəifləmişdi. İndi hətta bir versiyada 60-lar ortalığa 90-ların əvvəlində məqalə yazmışlar ki, güya KGB hətta bu yenidən qurmanı da, sonra SSR-nin dağılmasını da, sonra yenidən toparlanmasını da planlaşdırıbdır. Bunlar tam şəkildə cəhəngər. Elə SSR-nin çöküş dönəmində KGB-nin rəhbəri Andropov, gəlb SSR-nin rəhbəri olur da. Əgər bunlar məqsədləri hakimiyyətə gəlmək, idarəçiliyibsə, gəlmişdi də hakimiyyətə. Və əgər o güclü olsaydı KGB, Andropov öləndən əvvəl özünün bir adamını, öz yerində cavan bir adamı yerləşdirərdi də. Mümkün deyildi. İmperiya qocalmışdı, dişləri çürümüşdü, sınırdı, sıradan çıxırdı. Və təbii ki, hərəkətlərdə, Sovet məkanında yaranan bütün xalq hərəkətlərinin hamısında, onların rəhbərliklərində də KGB-nin adamları var idi. Bu qaçılmaz idi. Övvəlcədə biz onları tanıyırdıq. Lap dəyək bir idi, yıl KGB-nin adamıdır. Hətta yarı zarafat, yarı ciddi belə bir mövqe də formalaşmışdı ki, bunu bilirik ki, bu KGB-nin adamıdır. Bununla nəzarət edirik, bunun yanında bilirik, nəyə danışma olar, nəyə danışma olmaz. Ancaq bunu kənarlaşdıracaq, bilməyəcəyik ki, bizim içimizdir, kim də əsas təhlükəli adam. Belə bir yarı-zarafat, yarı-ciddi bir söhbət də mövcud olurdu o zaman. Yəni, KGB-dən, ümumiyyətlə, xüsusi xidmət orqanlarından qorxmaq, çəkinmək lazım deyil. Onlar haqqında məlumatlar şişirdilir. Sadəcə texniki baxımdan bir təşkilatın 100 milyonlar insana nəzarət eləməsi mümkün deyil. Hətta Azərbaycanda da bu saatı kifayət qədər avtoritar sərt bir rejim var, onun xidmət orqanları, mühafizə orqanları, hüquq-mühafizə orqanları nəzarət eləməyə çalışırlar. İnsanlar qorxunu yaratmaq və saxlamağa çalışırlar. Amma heç onlar da hər bir insana nəzarət eləmək imkanında deyirlər. Mən hesab edirəm ki, bu şişirdilmiş bir mifdir. Heç bir zaman SSR-dəki xalq hərəkətləri TQB-nin nəzarətində olmayıbdır. Sadəcə TQB bu prosesləri nəzarət eləməyə çalışıbdır. Mümkün edə təşkilatları nəzarət eləməyə çalışıbdır. Azərbaycanda bunun çox doğru olduğunu hesab eləmirəm. Proses gedibdir və hərəkatımız, hərəkatla aparıq təşkilatları düz ediblərsə də öz qərarları olub, səhv ediblərsə öz qərarları olub. Heç bir qərarın TQB-nin istəyi ilə, TQB-nin nəzarəti ilə baş verildiyi düşüncəsində deyil. Yəni, hadisələrinin baş verilməsi, hadisələrdən sonrakı da bir də 90-92-ci il əhatəsində AXAZEL-in fəaliyyəti. Bu barədə bir balaca aydınlaşdıra bilərsiniz bəzi məsələləri, geniş informasiya. Məsələn, çox geniş oldu. Yəni, mən sizə 90-cı ilin yanvarın 20-sindən 30-una qədər baş verən hadisələri danışsam, burada bir saat, bir saat zaman alır. Məncə, yada salsam ki, 20-sində faciə baş verən gecənin səhəri biz xalq cəbhəsinin qərargahında toplaşıb, bu hadisələrə qiymət verən bəyanat hazırlamışıq. Həmin bəyanatı 20-si yanvar saat 5-6 radələrində Mərkəz Komitənin qarşısına gedən mitingdə mən oxumuşam. Sabah günü 21 yanvarda yenə də eyni bəyanatı mən gəlmişəm, yenə də orada oxumuşam. Və həmin günü orada məşhur hadisə var, tankın hərəkətə gəlib insanları qorxmağa, dağıtmağa çalışmazdı. Bu, həmin dəqiqələrdə, mən bəyanatı oxuduğum dəqiqələrdə həmin hadisə baş vermişdi. 21-də artıq başlayan proses nəticəsində 21-dən 20-sinə keçən gecə parlamentdə, Ali Sovetdə sessiyanın çağırılmasına biz nail olduq.
bir neçə ziyalıdan xahiş elədik ki, onlar çağırışlar elədilər bütün deputatlara və sonra bütün rayonlardakı cəhbə təşkilatlarımıza müraciət elədik ki, hər rayondakı cəhbəçi dostlarımız o rayonun deputatlarını kim ki könüllü gəlir, könüllü şəkildə hörmətlə, kim könüllü gəlməyəcəkdir, maşına qoyub gətirdilər Bakıya, Ali Səhətin binasına gətirdilər. Və sesiya başlandı, sonra sesiyada öz cəsarətlərindən qorxuya düşmüş bəziləri sesiyanı bitirmək istəyirdilər. Biz və orada bir 15 nəfər cəhbəçi fəallar var idi, fəal insanlar var idi. Qapıları bağladıq, heç kimi binadan çıxmaq imkan vermədik. Saat 10-da komendant saati başlandı, qapılar açdıq, kim getmək istəyir, getsin. Şimdi gedəmək, çünki artıq Rus əsgəri küçələrdəydi, saat 10-dan sonra küçəyə çıxan adamları saxlayırdılar, həbs edirdilər, sorusu oturdular. Heç kim çıxmadı, ondan sonra həmin ali səvin görünməmiş dərəcədə cəsarətli qərarlar çıxardı. Hadisənin cinayət, 20 yanvar cinayət adlandırdı. Rus ordusunun, Sovet ordusunun Azərbaycandan çıxmasını tələb etdi. Çıxmayacağı təqdirdə Azərbaycanın müstəqillik, Azərbaycanın müstəqil respublika elan edilməsi prosedurunun başlanacağını bəyan etdi ali səvin öz qərarlarında və komissiya yaratdı və digər. Yəni bir, elə bir o ali səvin o sessiyası, xalq şəhbəsinin aktivəsi ilə cür təsirli bir şəkildə fəaliyyət göstərdiyini dəlalət edir. 22-sində möhtəşəm bir açılır, möhtəşəm bir dəfn mərasimi oldu. Azadlıq meydanından başlayan və Şəhidlər Xiyabanında birdən orada da mənim çıxışım olubdur. Sonra 7 mərasimində çıxış eləmişik. Və 23-dən cəhbənin rəhbərliyinin həbsləri başladı. Və nisbətən gizli şəraitə keçdik. Amma yanvarın sonuna doğru Riqada Baltik ölkələrinin xalq cəhbələrinin təşəbbüsü ilə Azərbaycan xalq cəhbəsi rəhbərliyi ilə Ermənistanın Ümumilli Hərəkatının rəhbərləri arasında görüş təşkil edildi. Və onların məqsədi o idi ki, bir az Ermənistanla Azərbaycan arasında gərginliyi azalsınlar ki, SSR-nin Moskvanın repressiv addımları azalsın, Moskvanın repressiv addımları bəhanəsi olmasın. Biz də onu hesabladıq, gördük ki, 20 yanvar hadisəsi, ümumiyyətlə Qarabağ məsələsindən bağlı dünya bilgi vermək üçün yaxşı fürsətdi. Nümayəndə heyət formalaşdırdıq, Riqaya göndərdik. Getdilər Riqada çıxış elədilər və əsasən məqsədlərimizə nail olduq. Aqressiv tərəfin Ermənistan olduğunu orada sübut elədik və müəyyən sözlərimizi, həqiqətlərimizi də orada Riqada bütün dünyanın mediası, agentlikləri oradaydı, dünyaya çatdıra bildik. Fevralın 5-də isə yarım gizli şəraitdə Azərbaycan Xalq Cəbhəsinin məclisinin sessiyasına keçdik Ağdaş rayonunda. Yəni yarım gizli şərait idi. Və o Xalq Cəbhəsinin həmin məclisi ilə də Xalq Cəbhəsi elə bil ki, öz fəaliyyətini toparladı, təşkilat strukturlarını yenidən bir-birindən əlaqələndirdi və Moskvanın Xalq Cəbhəsini, Xalq Hərəkatını əzmək, sıradan çıxartmaq planı iflasa uğradı. Mən indi yəni 20 yanvardan 5 fevrala qədər, 15 gündəki hadisələri qısaca sizə danışmağa çalışdım. Siz təsəvvürləyin ki, mən 20 yanvardan 92-ci il hakimiyyətə gələn qədər ki, dövrü danışmağa başlasam, nə qədər zaman aparır. Ona görə də onu da mərhələsiz sizə deyim ki, yəni təxminən yaza qədər çox ağır bir mərhələ oldu. Yazda Azərbaycan rəhbərliyi xalq cəbhəsindən yenidən hesablaşmaq məcburiyyətində qaldı. Sentyabrda ali sövdə seçkilərdə xalq cəbhəsi iştirak elədi və müəyyən dərəcədə qismən uğur da qazandı. Yeni gəlmişkən gənclər üçün təəccüblü ola bilər. Ancaq 90-cı ilin sentyabrında Azərbaycanda hərbi vəziyyət olduğu bir şərait, Azərbaycan SSR-nin müstəmləkəsi olduğu bir şəraitdə keçirilən parlament seçkiləri bəlkə də Azərbaycanda keçirilən ən demokratik parlament seçkiləri olub bugünə qədər. Yəni, burada veteranlar bilir, bilməyənlər üçün də maraqlı bir məqam ola bilər. Və ondan sonra da 90-cı sentyabrda 91-in əvvəlində yeni bir mərhələ başlandı. Xalq cəhbəsi artıq deputat fraksiyasına malik idi və demokratik blok da yaranmışdı parlamentdə. Ona görə nisbətən legitimləşdi xalq cəhbəsi. Sonrakı müddətdə də SSR rəhbərlərinin növbəti yanlışları, növbəti cinayətləri PKÇ hadisəsi 91-ci ilin avqustunda mərkəzi çökətdi, Belavejdə əldə olunan sarışa gəzir uşaqdı. Rusiya, Ukrayna və Belarus rəhbərləri SSR-nin buraxılması haqqında qərar qəbul etdilər. Və ondan sonra da Azərbaycanda da istiqlal hərəkatı daha da sürətləndi və daha rahat formalar almağa başladı nisbətən. Təxminən bu şəkildə davam edir proses, amma dediyim kimi ayrıca bir geniş mövzübət mövzudur. Aydın, 92-ci il 15 may hadisələri və 7 il prezident seçkiləri. Bu arada, mənə informasiya
siz geniş bilgi verə bilərsiniz. 15 may hadisələri xüsusilə maraqlıdır, misal üçün, mənim özümüzdə. Həm hər bir hadisə üzrünə bəlkə hadisənin nəticəsi kimi ortaya çıxır. 15 may hadisəsi 14 mayda Ayaz Mütəllibovun yenidən prezident kürsüsünə əyləşmək cəhdinə cavab idi. Və o hadisələrdə martın 6-sında, 92 martın 6-sında Ayaz Mütəllibovun istifa verilməsindən sonra yaranan proseslər idi. Yəni, Ayaz Bəl bu istifa vermişdi, Yavuz Məmmədov müvəqqəti səlahiyyətlə icra verməyə başlamışdı parlament sədri kimi prezident səlahiyyətlərini və prezident seçkiləri elan olunur. O vaxtı Elçi bəy də, mən də, bir çox başqa deputat dostlarımız da parlamentə çıxış edərək prezident seçkiləri keçirməməyə çağırdıq. Prezident seçkilərini təxirə salmağa çağırdıq. Mənim öz çıxışım yadımdadır, konkret şəkildə təklif edirdim ki, seçkiləri dayandıraq, kompakt bir koalisyon hökumət quraq, həmin hökumət Qarabağ məsələsini, torpaqların müdafiəsi məsələsini həll eləməyə çalışsın. Müəyyən stabilləşdirək Qarabağda vəziyyəti, torpaqların müdafiəsini təmin edək ki, ondan sonra seçkilər barədə düşünərik. Və açıq dedim ki, əgər seçki olacaqsa, biz xalq cəbhəsi seçkini olacaq. Bundan heç qətiyyən narahat olmur. Ancaq bizim fikrimiz vəzifə deyil, kürsü deyil. Bizim fikrimiz Qarabağda, torpağımızdır, Azərbaycanımızdır. Elçi bəy də çıxış elədi, başqa deputat dostları da təəssüf ki, qəbul eləmədilər. 14 mayda isə artıq gördülər ki, xalq hərəkatı üstün gələcək seçkidə və 14 mayda ayrıca o hakimiyyətə qarşı qaytarmağa cəhd elədilər. Cəhd elədilər, gəldi ki, qaytardılar. Gətirdilər, oturdular onu yuxarı başda. O da 14 mayda çox sərt bir çıxış elədi, hamını hədələdi və ciddi repressiyalara başlayacağının anonsunu verdi. Situasiya təxminən elə idi. Biz həmin günlərdə faktiki, yəni çox gərgin vəziyyət idi. Bir tərəfdən Şuşanın işğalı baş vermişdi 8 mayda, digər tərəfdən Laçın təhlükə altında idi. Belə bir vaxtda da Ayaz Mütəllibov tərəfdarları ilə Heydər Əliyev tərəfdarları arasında hakimiyyət mübarizəsi gedirdi. İndi deyirlər ki, hakimiyyət mübarizəsi olur filan beş məkan, olubdur. Əliyev tərəfdarları ilə Mütəllibov tərəfdarları arasında hakimiyyət mübarizəsi olubdur. Xalq cəbhəsi bəlkə də qərbə gələcəksə, o vaxt hakimiyyət uğrunda mübarizədə iştirak etmirdi, iştirak etmək istəmirdi. Xalq cəbhəsi həmin günlərdə xüsusi qərar vermişdi ki, kütləvi tədbirlər zamanı deyil, Qarabağ tərəfdədir. Xalq cəbhəsi hətta seçki müddətində seçki mitinglərini, seçkilərlə görüşləri də məhdudlaşdırmışdı ki, Qarabağ tərəfdədir. Xalq cəbhəsi həmin ağır günlərdə, xüsusən 14 mayda, xüsusi qərarla bütün rayon təşkilatlarına xəbər göndərdi ki, cəhbə bölgəsindən bir nəfər də əsgər Bakıya gəlməsin, hər öz postunda qalsın. Yəni bu dərəcədə xalq cəbhəsi məsuliyyətlə yanaşırdı məsələyə. Bir-birini qıran Ayaz Mütəllibovun tərəfdarlarından Heydər Əliyev tərəfdarları idilər. Gündə bir oyun çıxardırdılar parlamentin binasına, parlamentin həm də əvvəldə. Və bu mübarizənin nəticəsində dediyim kimi Ayaz Mütəllibov bərpa olundu vəzifəsində və gəlib orada meydan oxudu xalqa. Biz də vəziyyəti müzakirə edik xalq cəbhəsinin rəhbərliyində və xüsusi qərar verdi ki, Azərbaycan konstitusiyası təhlükədədir, Azərbaycan konstitusiyasını müdafiə etmək lazımdır və Ayaz Mütəllibovun tərəfdarları konstitusiyanı pozublar, bu biz pozuntunu aradan qaldıracağıq. Həmin qərarımız icra olaraq 15 mayda xalq yürüyüşü təşkil olundu. Həmin xalq yürüyüşü nəticəsində hakimiyyət xalq cəbhəsinin və xalqın nəzarətinə keçdi. Geri gəlmiş ki, bu gün görürəm ki, bizim amikçi dostlarımızdan biri yazıb ki, bəs 92-ci ilin 15 mayında xalq cəbhəsi silahlı yoldan hakimiyyətə ələ keçirdi. Yəni, bilmirəm, silahlı yoldan ələ keçirmişik, yoxsa sınıqsalxaq BDR-lərlə bir effekt yaradılmışdı. Və Etibar Məmmədov həmin günlərdə Türkiyədə idi, Bakıda deyildi, bəli, getmişdi Türkiyə həmin gərgin anda. Amma AMİP-in rəhbərləri, mən insaf naminə, ədalət, obyektivliyin nəticəsinin naminə deməliyim, AMİP-in rəhbərləri bizlə bir yerdə idilər. AMİP-in rəhbərləri bizlə bir yerdə həmin xalq yürüyüşündə iştirak edirdilər. Yəni, əgər silahlı çevriliş olubsa, AMİP də cəhbə ilə bir yerdə həmin silahlı çevrilişin ön sıralarında yer alıblar. AMİP-in ən düzgün qərarlarından biridir, mən onu hesab edirəm, o dövr üçün. Hakimiyyətə gəldik və qarşımızda iki variant var idi.
parlamenti buraxıb, alisiyyəti buraxıb, müvəqqəti hökumət yaratmaq, həmin müvəqqəti hökumətlə 7 yuna qədər, prezident seçkinə qədər ölkəni idarə edəmək, buna meyilli idik. Hətta mən bunu bir kədə demişəm, həmin yürüyüşə çıxanda cibimdə müvəqqəti hökumətin tərkibi var idi. Başnazir kim olacaq, filan, vəzifələr kim olacaq, hamısını İttifaq Şərəfinin rəhbərliyində qərarlaşdırıb siyahıya almışdım. Əl yazması idi və bir nüsxədə idi mənim cibimdə kağız. Yürüyüşə gələndə birdən yadıma düşdü ki, biz axı bulvarda gəzintiyə getiririk, parlament üzərindən, dövlət, hakimiyyətin üzərindən yürüyüşə gedirik və ölüm də ola bilər burada, hələ də keçə bilərik. Siyahımı səhvələrdən bilirsin, cibindən çıxartdım, hər dənəsini bir kvadrat millimetrə bölə-bölə böldüm və atdım onu getdi. Yəni, o şərəfdə biz gəlmişik hakimiyyətə. Variant da müvəqqəti hökumət idi. Ancaq hakimiyyəti nəzarətə götürəndən sonra həm daxili, həm beynəlxalq səbəblərdən müvəqqəti hökumət yox, parlament vasitəsilə hakimiyyəti davam etmək variantı ortaya çıxdı və ciddi danışmalar oldu. Aparıcı siyasi qurumlar arasında həm xalq cəbhəsi iştirak edirdi, AMİP iştirak edirdi, hakimiyyətdə olan qurumlar iştirak edirdi. Həm onun nəticəsində müəyyən qərarlar qəbul olundu və 7 yuna qədər davam edən bir hakimiyyət qurduq. 18 mayda məni parlament sədri seçdilər, ali sədri seçdilər və prezident sədrini icraləməyə başladım. Və yeri gəlmişkən, yenə deyirəm ki, mən fəxr edirəm ki, Azərbaycanda ilk və yeganə prezident seçkiləri mən prezident sədrini icra etdiyim müddətdə həyata keçirilir. Bu da öz-özünə keçirilmir. Bunun üçün bütün fədakar qüvvələr, vətəni sevən qüvvələr, demokratiyanı anlayan qüvvələr, Azərbaycana bağlı qüvvələr səylər göstərdilər ki, 7 gündə Azərbaycanda seçki keçirilsin, həqiqi seçki keçirilsin. Və həmin 7 gün seçkilərində mən Azərbaycanda keçirilmiş ən demokratik bir seçki hesab edirəm. Həmin seçkidə də Əlüfəz Elçinbəy 59% səs toplayaraq qalib gəldi. Qələbəni şübhə altına alınması deyənlər o zaman da var idi, yalanlar danışırlar. Bilirsiniz, mən iddia edəmirəm ki, seçki ideal keçirilmişdi. Amma o seçkidə Elçinbəy həqiqətən qalib gəlmişdi. 59% səsə də biz fikirləşirik ki, necə olur ki, Elçinbəy qədər popüler bir adam, Faxşadan qədər bildirim təşkilatın lideri cəmisi 59% səs alır. Amma zaman keçdikcə insan anlayır ki, 59% səs nəhəng bir səsdir. Dünyada, müasir dünyada 51% səsə sevinirlər. 59 nəhəng bir səsdir və həmin səsində Elçinbəy prezident seçilmişdir. Qanuni, hüquqi əsaslarla legitim bir prezident kimi hakimiyyətin başına gəlmişdir. 92-93-cü illərdə bu hakimiyyətimiz dönəmində, Fəzə hakimiyyətimiz dönəmində hakimiyyət daha çox bu uğursuz tərəflərindən öz üçün təbliğat qurur, amma uğurlu və uğursuz tərəfləri var. Uğurlu tərəfləri bizim üçün məlumdur, biz onu uğursuz tərəfləri də görürüz, məlumdur. Bu uğursuzluqların səbəbi nə idi sizə? Bir məsələ tutmaq, bir də bu 4 gün. 4 günə çatar. Yəni, sırf 92-93-lə bağlı deyim ki, yəni, haqlısınız, o məsələ barədə çox geniş danışmalar, geniş araşdırmalar tələb edən bir mövzudur və uğurlarımız da olur, uğursuzluqlarımız da olur. Mən də o hakimiyyət komandasının bir aparıcı üzvü kimi bütün uğurlara da şərikəm, bütün uğursuzluqlara da şərikəm, hamısında payımız var bu və ya başqa ölçüdə. Amma bütövlükdə həmin mərhələyə qiymət verirsək, 1992-93-cü illər Azərbaycanın tarixində yalnız və yalnız 1918-20-ci illərlə müqayisə olunabilir. 3 il, 2 müsavat hakimiyyəti, 1 ildə İlçibəy hakimiyyəti Azərbaycan xalqının həyatında ən şərəfli illər kimi dəyərləndirilmək. Və həmin illər Azərbaycan xalqının azad olduğu, istiqlala nail olduğu, nəfəs alıb öz problemlərini həlləməyə başladığı bir dövr kimi qiymətləndirilmək. Təbii ki, uğursuzluq haqqında danışmalar, ona səbəb var da qeyd eləmək olar ki, çətin idi. Heç kimin, dünyada heç kimin müstəqil dövlət qurmaq təcrübəsi olmur. İndi bizə təcrübəsiz deyirlər bəzən, ki, təcrübəsiz deyil ki, hakimiyyəti. Olsun, dünyada kimin müstəqil dövlət qurmaq təcrübəsi olur ki? Müstəqil dövlət həmişə müstəmləkədən sonra yaranır və müstəmləkədən sonra yaranan dövləti quran adamlar ömürlərində ilk dəfə o işlə məşğullardır. Kiminsə peşəsi yox ki, müstəqil dövlət qurma üzrə peşəkar filan kəs. Təcrübəsizlik var idi. Digər tərəfdən başqa sovet xalqları, sovet respublikaları bir növ sosializmdən azad
iqtisadiyyatı keçid edirlərsə, totalitarizmdən demokratiyaya keçid edirlərsə, biz üstəlik bütün bunları müharibə şəraitində edirdik. Ermənistan, Azərbaycana hərbi təcavüzü, qanlı müharibələr şəraitində edirdik. Və heç də bizim üçün əlverişli olmayan beynəlxalq mühit deyildir. Səbəblər bu idi. Təbii ki, bu səbəblər də müəyyən səhvlər, yanlışlar yaradı. Ancaq bütövlükdə 92-93-cü illər Azərbaycanın tarixinin ən şərəfli illərindən biridir. Hakimiyyətin həmin il haqqında yaratmaq istədiyi əfsanələr yalandı. Nə bilim, xaos var idi həmin dövrdə. Xaos bizim hakimiyyətə qədərki dönəmdə idi. 92-ci ilin mayında xalq cəbhəsi hakimiyyətə gələnki qədər dönəmdə idi. Xaos iyun qiyamı və biz hakimiyyətdən getməyə başlayandakı dönəmə aid idi. Xaosu da onlar yaratmışdılar. Heydər Əliyev yaratmışdı, onun ətrafındakı qüvvələr yaratmışdı. Moskva-pərəst qüvvələr yaratmışdı. Öz maraqlarını, Azərbaycan maraqlarını üstün tutan qüvvələr yaratmışdı xaosu. Elçi bəy dönəmdə xaos yox idi. Küçələrə çıxmaq olmamış, yox da idi. O dövrdəki cinayətkarlıq statistikasına baxın, indiki dövrdəki statistikaya baxın. Elçi bəy hakimiyyət dövründə bir siyasi qətl xatırlayırsınız mı? Adicə bir Daxili İşlər Nazirliyinin, hüquq-mühafizə orqanlarının hansısa bir cinayətkarlara qarşı bir əməliyyatı dönürdü, olurdu, böyük bir sensasiya. İndi Əliyev dönəmində istər Heydər, istər İlham baş verən hadisələrin statistikasına baxın, siyasi qətillərə baxın, küçələrdə öldürülən insanlara baxın, öz başınalığa baxın, dərəbəyliyə baxın. Bunlar mübahisə olunan məsələlər deyil. Amma özlərinin yaratdığı xaosu elçi bəy hakimiyyət dönəminə aid eləməkdir. Bu tamamilə yalandır, iftiradır. Mən bunların qətiyyətlə də rədd edirəm. Səbət, 4 yıl qiyamın əsas səbəbləri nə idi? Günahkarları sizdə, kimləri idi? Bir də, yəni, heç də mümkün deyil bu qiyamın qarşılanmaq. Yəni, çox qısaca deyirəm ki, həddən artıq çətin idi qarşılanmaq, ancaq mən hesab edirəm ki, mümkün idi. Və 4 iyun qiyamının səbəblərinə gəldikdə isə mənim cavabım həmişə bəzi dostları təşkiləndirir. 4 iyun qiyamının səbəbləri Elçi bəy hakimiyyətinin uğurları idi. Elçi bəy hakimiyyəti qısa bir müddətdə böyük uğurlar əldə etmişdi və bir 4-5 aylıq, bir əsas, bir əsas çox zamana ehtiyac var idi Elçi bəy hakimiyyətinin. Həmin zamanda neft kontraktının imzalanması, Qarabağ savaşında uğurlu Azərbaycanın maraqlarına cavab verən nəticələrin əldə olunması və parlament seçkilərinin keçirilməsi. Bütün bunlar 93-cü ilin payızında baş verməli idi. Yayın sonu payız aylarında baş verməli idi. Və özəlləşdirilməli. Bu 3-4 məsələ baş versəydi, artıq Elçi bəy hakimiyyəti Azərbaycanın dünyanın ən düzgün inkişaf versiyasına çıxarmış olacaqdır. Bunu görürdülər. Azərbaycanın müstəqili istəməyən qüvvələr görürdülər. Moskvada, Tehranda, bəzi başqa mərkəzlərdə görürdülər. Və məhz bu uğurlara görə o iyun qiyamı törədildi və bu inkişafın Azərbaycanın bu müasir coğrafiyamızın həllici faktoruna çevrilməsinin qarşısı alındı. Və bütövlükdə bir tarixçi kimi qeyd edeyim ki, Azərbaycan tarixində düyün nöqtələri var. Müsbət hadisələr tutaq ki, 28 may 18-ci il, 18 oktyabr 91-ci il isə, mənfi hadisələr 27 aprel 20-ci ildir. 4 iyun 93-cü ildir. 18-ci ildə əldə etdiyimiz istiqlalı 20-ci ilin 27 aprelində Rusiya Bolşevik şüarı bayraq altında əlimizdən aldılar. 91-ci ilin oktyabrında əldə etdiyimiz, bərpə etdiyimiz müstəqillik isə 4 iyunda əlimizdən ala bilmədilər, ancaq məhdudlaşdırdılar. Süverenliyimizi məhdudlaşdırdılar. Xeyr dərəcədə 4 iyundan sonra Azərbaycan tam öz maraqlarına bu şəkildə hərəkət edə bilmədi. Yəni istər Azərbaycanın MDB-yə daxil olmasını zorlamaqla, istər neft kontraktının ləngidilməsi və Azərbaycan üçün sərfələnməyən şərtlərin imzalanması olsun, istərsə də başqa məsələlər olsun. Bugünə qədər də Qarabağ məsələsini həll edə bilməməyimizin də səbəbi 4 iyun qiyamıdır. 4 iyun qiyamının nəticəsində Azərbaycanın suverenliyinin məhdudlaşdırılmasıdır. Və bunu deyən əsas təşkilatçısı Moskva idi. Tehran köməkçi yardımcı rolunda dəstək verirdi Moskvaya. Beynəlxalq miqyasda Azərbaycanda öz marağı olan müəyyən dairələr var, müəyyən qüvvələr var, hərəsində öz marağı var. Bunlar da iştirak ediblər. Ancaq bölgədə mən əminliklə deyirəm ki, beynəlxalq birliyi Qərb Azərbaycanda demokratik qüvvələrin hakimiyyətdə qalmasında maraqlıdır.
Sadəcə olaraq, Qərb Rusiya ilə savaşa girmək niyyətində deyil Azərbaycan üçün, Qafqaz üçün. Və bu qüvvələrdən başqa daxildəki bir tərəfdən şəbəkə, KGB şəbəkəsidir bu dəfə, sosial şəbəkədir, Moskvanın agentura şəbəkəsi, digər tərəfdən də vəzifəni, kürsünü Azərbaycandan üstün-üstdən dairələr, şəxslər. Bütün bu adını çəkdiyim qüvvələr birləşərək dördüyün qiyamını törədirlər. Və yeri gəlmişəm bir məqamı da vurğulayım. Bugünlərdə Müsavat Partisinin başqanı Arif Acılı dördüyündən bağlı maraqlı bir çıxış elədi. Geniş yayılıqdır çıxışda, YouTube-da, sosial şəbəkələrdə. Və orada dördüyündə prinsipial qiymətlə verməklə yanaşı bir təklif etdi ki, lüstrasiya qanunu tətbiq olunmalıdır. Bilirsiniz, lüstrasiya qanunu, yəni ki, müəyyən cinayətlərdə, müəyyən məsələlərdə əli keçən şəxslərin dövlət vəzifələri tutmasının qadağan edilməsi, o arxiv materialların şəffaflaşması və s. Lüstrasiya qanunu tətbiq olunmalıdır və dördüyün qiyamının iştirakçılarına və həmin qiyama dəstək verənlərə dövlət vəzifələri tutmaq qadağan edilməlidir. Bu, Arif bəyin və müsavatın və bizim hamımızın rəsmi mövqeyimizdir. Bugünlərdə isə görürəm ki, dördüyün barədə yalan danışan adamlara başqaları da qoşulur. Elə adamlar qoşulur ki, dördüyün qiyamı ilə bağlı həqiqətləri deyirlər, qiyam olduğunu deyirlər. Və axırda da nəticə çıxardırlar ki, Azərbaycan xalq cəbhəsinin içindən çıxan bütün şəxslərə hakimiyyətə vəzifə tutmaq qadağan olunmalıdır. Yəni, biz deyirik ki, qiyamda iştirak edənlərə qadağan olunmalıdır dövlət vəzifəsi tutmaq. Bunlar deyir ki, Elçi Bey hakimiyyətinə, xalq cəbhəsinin içindən çıxan qüvvələrə, şəxslərə hakimiyyətə vəzifə tutmaq qadağan olunmalıdır. Yəni, bunun absurdluğunu təsəvvür edəyəm. Təbii ki, eyni zamanda özümüz də görürük ki, bu bir siyasi mübarizədir. Dördüyün baş veribdir. Dördüyün bir qiyam idi, legitim, qanuni, demokratik, milli hakimiyyətə qarşı qiyam idi və biz, Elçi Bey hakimiyyəti, bizlər bu qiyamın qarşısını almalıydıq, ala bilməmişik. Bunlar tarif haqlardır, bu iki tarif haqlardır. Qalan təfərrüatdır və bu təfərrüatdan çıxarılan təfərrüat haqqında saatlarla, günlərlə danışma olar. Amma çıxarılan nəticələrə baxın. Biz dedik ki, qiyamçılar ən azı vəzifələrdən kənar saxlanmaqla cəzalanmalıdır. İndiki hakimiyyətə dəstək verənlərsə deyirlər ki, qiyamın qarşısını ola bilməyənlər hakimiyyətə yaxın buraxılmamalıdır. Bu da bir baxışdır, bir söz demirəm. Ancaq mən hesab edirəm ki, istənilən halda son qərarı xalq verməlidir. Son qərarı xalq verməlidir. Bir keçki, azad keçki yoluna qərar verilməli, kim hakimiyyətdə ola bilər, kim yox. İnşallah da mən inanıram ki, xalqımız hər zaman olduğu kimi düzgün qərar verir. 93-cü ildə Yılmaz Şövalı Heydər Əliyev hakimiyyət başladı və 93-cü il, 98-ci il aralığında artıq məlum idi müxalif qüvvələrə qarşı dözümlülük balansı münasibəti. 98-ci ildə bütün proseslərin 5 illik proses keçəndən sonra prezident seçkilərində sizcə nəyə görə müxalif çevrə vahid şəkildə iştirak edə bilmədi? Onu deyim ki, 93-cü il iyun qiyamından sonra müxalifətə, xüsusən xalq cəbhəsinə dəhşətli zərbələr vurulmuşdu və bu qüvvələrin toparlanması biraz zaman aldı. Və biz o zaman, mən həbsdən çıxandan sonra digər partilərimizlə məsləhətləşmə apardıq və Demokratik Kongresi yaratdıq. Demokratik Kongres 93-cü sonu 94-ün əvvəlindən faktiki olaraq 2000-ə qədər fəaliyyət göstərdi və mən o qurumu çox uğurlu bir qurum hesab edirəm. Bu qurum bir tərəfdən ciddi zərbələrdən sonra bir qədər pərakəndə fəaliyyət göstərən demokratik düşərgəni, müxalifətli bir araya gətirmək sayəsində uğur qazandı. Digər tərəfdən demokratik kongresi yaratmaqda bizim bir tampek hədəfimiz də var idi. O zaman Elçi Bey zoraki yolla qiyam nəticəsində hakimiyyətdən kənarlaşdırılmışdı. Əliyev də qiyam nəticəsində hakimiyyətə gəldikdən sonra bunu legitimləşdirməyə çalışmışdı və saxta bir referendum keçirmişdilər və saxta bir seçki keçirmişdilər. Və Əliyev dövlət başlıq üçün eləşmişdir. Biz seyilan eləmişdik ki, biz Azərbaycan legitim prezidenti kimi Elçi Bəyi tanıyırıq. Bu qərarımızın bir tərəfdən hüquqi, faktiki tərəfi var idi. Çünki doğrudan da Elçi Bəy prezident seçilmişdi və prezidentlikdən qeyri-qanuni yoluna kənarlaşdırılmışdı. Yəni, hüquqi cəhətdən o doğrudan da legitim prezidenti Elçi Bəy idi, edərliyib qeyri-legitim idi. Ancaq məsələn bir də strateji, siyasi tərəfi var idi. Biz narahat edirdik ki, Heydər Əliyev Azərbaycanı Rusiya istiqamətində, Moskva istiqamətində, başqa istiqamətlərdə aparacaq. Və onunla xəbərdarlıq eləmişdik, həm açıq şəkildə, həm bu təşkilatları qurmaqla. Mesajımız bu idi ki, əgər Azərbaycanın xarici siyasəti dəyişdirmək,
Azərbaycanı yenidən Moskvaya tabi etmək, Qarabağ məsələsində hansısa milli maraqları üçün güzəştlərə getmək fikrində olacaqsansa, bizim legitim prezidentimiz Elçi bəydir və biz həmin bayraq altında mübarizənin yeni mərhələsinə baş keçirik. Mən əminəm ki, həmin gelişimizin müəyyən təsiri oldu və Heydər Əliyev həmin dönəmdə müxtəlif manevrlər etsə də və s. etsə də Qarabağ məsələsində həlləci güzəştə getmədi. Bir sıra səhvləri olsa da Heydər Əliyevin həlləci güzəştə getmədi. O baxımdan Demokratik Kongresi mən öz məqsədinə çatmış təşkilat hesablayıram. 98-ci ildəki prezident seçkilərinə gəldikdə isə mən üçün sualınızla tutun, doğrusu razı deyiləm. Həmin ili demokratik düşərgənin, müxalifətin böyük əksəriyyəti, tam əksəriyyəti birləşmişdir. Birləşməyən bir AMİP idi ki, müstəqil şəkildə seçkilik iştirak edirdilər. Bir qalan bütün aparıcı qurlar birləşmişdilər. Ölkənin aparıcı siyasi partiyaları, qəhidələri, tanımlı ziyalıları, seçki və demokratik islahatlar uğrunda hərəkatda birləşmişdilər. Sitsup adlanan bir hərəkat var idi. Bu hərəkat haqqında anekdotlar qoşmaq bir çoxların xoşuna gəlir. Ancaq həmin hərəkat Azərbaycanın tarixində ən uğurlu hərəkatlardan biridir. Həmin hərəkatın və eyni zamanda bir qeyri-formal namizədlər qurumu da yaranmışdı. Əbülfəz Elçi bəy, Lalə Şövkət, İlyas İsmayılov, Rəsul Quliyev və bəndəniz 5 nəfər prezidentiyə ehtimal olan namizədlərlə bir məsləhət formatı yaranmışdı. Biz çox tez-tez görüşüb, məsləhətləşirdik. Yəni, həm bu format, həm də SİTSU o zaman ciddi uğurlara nail olur. Məhz 98-ci ildə Azərbaycanda siyasi senzura, mətbuat üzərində senzurlardan qaldırıldı. Kütləvi tədbirlərə yenidən razılıq verilməyə başladı. Siyasi məhsulların azad olunması havası əsməyə başladı. Bir çox başqa da dəyişiklər oldu. Bu, həmin o hərəkatın, müxarifətin, cəmaqəçikudan birliyi nəticəsində mümkün olmuşdur. Sırf seçkidə, burada sualda deyəsən, vahid namizət söhbəndə var. Vahid namizət ona görə olmadı ki, seçkiyə getmədik. Seçki baykot edildi. Mən Elçi bəyin, Əlifət bəyinlə o barədə çox ətraflı, geniş, açıq söhbətlərimiz olmuşdu. Qərarımız bu olmuşdu ki, bizim ikimizdən birimiz seçkiyə gedə bilərik. Mən demişdim, Elçi bəy də razılaşmışdı ki, Elçi bəy seçkiyə getmək qərarı verəcəksə, mən ona tam dəstək verəcəm. Elçi bəy getməyəcəksə, mənə xeyir dua verəcək, mən seçkiyə gedəcəm. Mən seçkiyə getməyə tərəfdar idim, ancaq Əlifət bəy baykot tərəfdar idi. Bunu Əlifət bəyin seçkindən bir neçə əvvəl verdiyi müsahibələrdən noxtaya bilərsiniz. Və eyni zamanda Rəsul Quliyev də, Lara Şövkət də, Rəsul Qalası İlyas Məlim də baykot tərəfdar idilər. Mən azıqda qaldım, onlar baykot qərarı qəbul etdilər, ona görə seçkiyə getmədik. Məsələ budur, qalan hamısı yalanlar, uydurmalar və müxtəlif yönlü siyasi məqsədli iftiralar. 2000-ci il parlament seçkilərini toxunaq. Belə bir fikir var ki, Əlifəz Elçi bəy, belə deyək, seçkilərin əvvələcə vəfat etməsəydi, 2000-ci il parlament seçkilərində müxalif qüvvələr qalib gələcəkdir. Ən azından AKCP qalib gələcəkdir, belə deyək. Siz bu arada necə fikirləşirsiniz? 2000-ci il parlament seçkiləri, əgər bəy məsələn həmin seçkiyə qədər yaşasaydı, doğrudan da dövüş nöqtəsi ola bilərdi. Allah bəyin ruhunu şad edəsin. Bəy yaşasaydı, AKCP qalib gəlməyəcəkdir. Bəy yaşasaydı, Müsavad Naxıçıbı bir qolqda gedəcək seçki və biz qalib gedəcəyik. Və 2000-ci seçkilərində isə seçkilərin faktiki qalibi Müsavad Partiyası. Bunu gənclər bilməyə bilər, veteranlar bilirlər ki, həmin ili Müsavad Partiyası parlament seçkilərində səslərin 50%-dən yuxarısını toplamışdır. Baxmayaraq ki, seçkidə 14 partiya siyasi blok iştirak edildi. Müsavad tək başına səslərin 50%-dən çoxunu toplamışdı. Biz də o vaxtı klasik xalq şəbəsidir o zaman ki, hələ klasik adını qəbul etməmişdilər, ancaq xalq şəbəsinin bir hissəsi ayrı idilər onlar. Mirmanov Ağa rəhbərliyi idi, klasik xalq şəbəsi də müsavata dəstək verildi. Biz seçkidə səslərin 50%-dən çoxunu toplamışdıq. Sadəcə olaraq seçkilər tapal şəkildə saxtalaşdırıldı və hakimiyyət seçkidə səs almayan partiyaları parlamentə buraxdı, seçkidə səs alan partiyalar isə müsavat səs almışdı 50%-dən çox. Bizim hesablamaya görə AMİP partiyası, ADP və liberalların da baraj keçmək situasiyası ola bilərdi. Partiyaların heç birisi parlamentə buraxılmadı 2000-ci ildə. Əvvəl, Elçi bəy yaşasaydı, mən əminəm ki, müsavat naxalat şəhbəsi seçkiyə bir yerdə gedəcəkdi və yəqin ki, daha da böyük uğur qazanmaq mümkün ola bilərdi. Amma uğuru reallaşdırmaq mümkün olardı mı, olmazdı mı, bunu demək hədini artıq çəkdir. Çünki hakimiyyətdə qəribə bir qüvvə var. Bu qüvvə o qədər hər şeyi monopoliya alır ki, o qədər qorxuruz xalqından, azad düşünən, müstəqil düşünən insanlardan ki,
bu qüvvələri hakimiyyətə yaxın buraxmamaq istənilən cinayətə hazırdırlar bu hakimiyyətdəkilər. Ona görə də mən bir mənalı şəkildə deyə bilmirəm ki, 2000-ci ildə müsavatın qələbəsi yox, müsavat Axaçevi blokun qələbəsi olsaydı, onu reallaşdırmaq mümkün olardı, yoxsa mümkün olmazdı. Bu çox çətin bir sual. 2003-cü ilə gəldik. Bu 2003-cü ilə tutmaq istəyirəm. Bu da önəmli bir 2003-cü ilə seçkilər arasında tarixi önəmli tarixlərdən biridir. Məsələn, orada 15 oktyabr hadisələri var idi. Bir də xalq sizə səs vermişdi, xalq sizə etimad göstərmişdi. Bəlkə də biraz çox çıxacaq bu sual, amma nəyə görə xalqın etimadı onda sonradan bacaqlanmalısınız? Bu da həmin o hakimiyyətə yaratdığı mifologiyanın məhsullarıdır ki, yəni hakimiyyətin Əliyev rejiminin seçkiləri saxtalaşdırdığını demirsiniz, soruşmursunuz. Hakimiyyətin xalqa qarşı, dinç nümayişlərə qarşı, müsavatçılara qarşı, müsavata dəstək verən qüvvələrə qarşı vəhşicəsinə hücumlarını, qəddar hücumlarını soruşmursunuz. Minlərlə insanların həbs olunmasını, minlərlə seçki komissiyalarının üzvlərinin həbs olunub polisdə, digər məntəqələrdə işgəncələrə məruz qalmasına ki, adamlardan işgəncə verməyə tələb edirdilər ki, saxta seçki protokollarına qol çəksin. Bunu soruşmursunuz. Əliyev rejimi tərəfindən meydanda dinç nümayişçi Həmidağa Zahidovun öldürülməsini soruşmursunuz. Başqalarının əzilməsini, şikəst olması soruşmursunuz. Bunları soruşmursunuz. Deyirsiniz ki, siz niyə səsləri qorumadınız, niyə Afracan mübarizəni davam etdirmədiniz? Mən mübarizəni Afracan davam etdirmişəm. Mən mübarizə meydandan girən gündən bugünə qədər bir gün də olsa meydandan kənara çəkilməmişəm. Mən hər gün meydandayam, hər gün mübarizənin önündəyəm və heç bir zamanda bu mübarizədən çəkinməmişəm, çəkilməyəcəm də. Sadəcə olaraq bizim uğur qazandığımız günlər var, uğursuzluğa düşdüyümüz günlər var. Xalqımız, millətimiz üçün etmək istədiklərimizi edə bildiyimiz günlər var, edə bilmədiyimiz günlər var. Həmin günlərdə də, bəli, 15 oktyabrda axşam müsavata qarşı hücum oldu, müsavatın qarşısında müsavatçılarımızı bizə dəstək verənləri döydülər, çox həbs elədilər, tutuqlananlar oldu. 16 oktyabrda isə azadlıq meydanına çıxa bildik, ancaq xalqa qarşı, meydan çıxanlara qarşı elə dəhşətli orada hücumlar oldu ki, videolarını yəqin əksəriyyətiniz görmüşsünüz. Elə vuruşurlar ki, elə bil ki, torpağımızı işğal edən yadelli qüvvələrə qarşı vuruşurlar. Elə azadlıq meydanında da onlar hakimiyyət belə baxırdı ki, meydan onlarmış, meydan çıxanlar isə işğalçıymış. Həmin şəraitdə mənim bütün mühafizəçilərim, bütün dostlarım, silahdaşlarım həbs olunmağa başladı. Evdə faktiki olaraq mən ev həbsində olmuşam. 2-3 həftə faktiki ev həbsində olmuşam. Evimə gələn adamların əksəriyyəti təqib olunurdu, həbs olunurdu. Həmin şəraitdə biz mübarizəni davam etdirmişik, həqiqətləri demişik, seçkilərin saxtalaşdırılmasını sübut etmişik, həbs olunanların müdafiəsini təşkil etməyə çalışmışıq və bunu davam etdirmişik. Ona görə də bu hakimiyyətin yaratdığı miflərin girovuna çevrilmək lazım deyil. Təbii bizim də güclü addımlarımız, zəif görünən yaxud edilmək, həqiqətən zəif olan, sərf olan addımlarımız ola bilər, biz hamımız insanıq. Amma dördünün mahiyyəti nədir? Bu mahiyyəti bilmək lazım. Bunun mahiyyəti çox sadədir. Əgər 4 iyunda Rusiya Azərbaycanın suverenliyini məhdudlaşdırırsa, 15-16 oktyabr 2003-cü ildə Rusiya Azərbaycanın demokratik inkişafını məhdudlaşdırdı. Hər çəkildi ki, siz bu dərəcədə azad ola bilərsiniz. Siz ölkədə demokratiya imitasiyası eləyə bilərsiniz, demokratiyaya doğru gedə bilməzsiniz. Siz Qərblə, Avropaya, Amerika ilə iqtisadi əlaqələr qura bilərsiniz. Siz Avropa Birliyi, NATO-ya doğru hərəkət eləyə bilməzsiniz. Həmin şəkildə 15-16 oktyabr hadisəsi də əslinə qalsa, dediyim kimi, 27 aprel 20-ci il 4 iyun 93-cü ilə bir sıraya qoyula bilər. Bu, Rusiyanın, Azərbaycan xalqının azad, müstəqil inkişafının hərəkət etməsini qarşısını almaq, məhdudlaşdırmaq naminə həyata keçirdiyi cinayətlərdir. Bunun qiymətini vermək lazım, bunun üzərinə getmək lazım. Aynen, 2005-ci parlament seçkiləri. Parlament seçkilərindən sonra Azərbaycanda demokratik mümkün turumuzlaşdırıldığı razısınız. Yəni, bir növ demokratiya sanki ki, çox zəiflədi Azərbaycanda, demokratiya çox zəiflədi. Sualı qəbul etmək olar, sən də qeyd etsək ki, demokratiya çox zəiflədi yox.
hakimiyyət Əliyev rejimin demokratik mühiti məhdudlaşdırması daha çox qəddarlıq tətbiq eləməyə başladı. Bu daha düzgün olar. Yəni 2003-cü ilin prezident seçkilərində bizim qələbəmizdən sonra hakimiyyətin bu cinayətləri cəmiyyətdə kifayət qədər inamsızlıq, etimadsızlıq yaratdı. İndiyyəndə insanlar filan qüvvələrə inanmır, müxalifətə inanmır, filan keçə inanmır. Bu öz yerində ola bilər, olmaya bilər. Bunun nə ciddi elmi bir sosioloji araşdırma yoxdur, nə də ki, həqiqi bir seç keçirilmir ki, görək ki, etimad məsələsi nədir. Amma əsas məsələ ondan ibarətdir ki, xalq dinç yolundan hakimiyyəti dəyişməyə etimadını, inamını yitirdi 2003-cü ilin oksiyabazlarına. Elə oldu ki, 2003-2004-cü ildə xalqda bu inam yaranmağa başladı tərəfdən. Çünki 2003-də Gürcüstanda, 2004-də də Ukraynada dinç inqilablar oldu, xalq hakimiyyəti formalaşdı, xalqın iradəsi ilə seçkilər keçirildi və Azərbaycanda da o inam bərpa olunmağa başladı. Ona görə də 2005-ci ildə biz Azadlıq bloku yaratmışdıq. Azadlıq bloku kifayət qədər uğurlu seçki kampaniyası aqra bildi və yaxşı nəticələr əldə edə bildi. Amma yenə də hakimiyyət seçkiləri sanqlaşdırdı və repressiyalar həyata keçirdi və o qələbəni də uğurladı. Ümumiyyətlə, bunu sən cavanlar üçün deyirəm, nəzərə alın. 2000-ci ilin parlament seçkiləri, 2003-cü ilin prezident seçkiləri və 2005-ci ilin parlament seçkiləri. Azərbaycanda təkcə İlham Əliyevin, Heydər Əliyevin, onların adamlarının, Ramiz Mehdiyevin rəhbərliyi altında həyata keçirilən saxtakarlıq və zorakılıq deyildi. Bu həm də Rusiyanın xidmət orqanlarının bilavasitə iştirak elədiyi əməliyyatlar idi. Bunu mən rəsmən deyirəm, ciddi şəkildə deyirəm, məsləhətlə deyirəm. Hamısında Moskvanın xidmət orqanları gəlib oturmuşdular Bakıda, neçə ay əvvəllərdən birgə planlar qururdular, birgə əməliyyatlar qururdular, hər şey detallarına qədər birgə işləyirdilər. Yəni bu seçkilərdə müxalifət birləşdi, birləşmədi, müxalifət ucu-ucuzdu, bunları müzakirə eləmiyorlar sonsuza qədər. Amma bunu bilməlisiniz ki, həmin məsələlərə Azərbaycan hakimiyyəti ilə, avtoritar rejimi ilə, Moskva hakimiyyəti, Rusiya hakimiyyəti birgə problem kimi yanaşırdı, birlikdə həll edirdilər və nə qədər absurd olsa da, nə qədər Azərbaycan tarixi üçün biabırçılıq olsa da həmin seçkilərdə həll edici rolu Ramiz Mehdiyevinə yanaşır, İlham Əliyevinə yanaşır, Rusiyanın xidmət orqanları oynayıblar, onlar bu cinayətləri həyata keçirdilər. Bunu da elə yaddaşlara həkim olmaq istəyir. Və 2005-ci ildə o dəhşətli zərbə vurulandan sonra yenidən inamsızlıq güclənməyə başladı cəmiyyətdə. Bu barədə sizinlə razıyam. Amma məsələ arasındadır ki, bu sonsuza qədər ola bilməz. Fikir verin də, bir balaca bir hərəkət olan kimi, həyəcanlanma olan kimi Azərbaycanda da hərəkətlənmə başlayır. Ta ki, 2011-ci ilin əvvəlində Ərəb Baharı prosesi başlayan kimi Azərbaycanda nə cür həyəcan yarandı. İranda, Güney Azərbaycanda xalq hərəkatı, əlamətləri ortaya çıxan kimi Azərbaycanda nə cür həvəslənmə, bir həyəcanlanma yaranır. Və son dönəmdə də o hiss olunur ki, yenidən cəmiyyətdə hərəkətlənmə əlamətləri göz qabağındadır. O baxımdan, yəni sualınız haqlıdır, düzgün sualdır. Ancaq mən sadəcə pesimist olmamağa, özümüzə, millətə, insanlara inanmağa çağırdım. Sosial 2013-cü prezident seçkilərinə toxunaq, bu Milli Şura məsələsi, bəlkə də Rusiyanın bütün proseslərdə belə deyək, 2000-ci, 2003-cü, 2005-ci iştirakçı olan Rusiya seçkilərində 2013-cü prezident seçkilərində bir Milli Şura yarandı. Burada bir Rüstəm Bəhəmbəyov məsələsi var idi, sonra Cəmil Əsifanlı Milli Şuranın başqanı oldu, başçısı oldu. Rüstəm Bəhəmbəyovun bəzi iddialar var idi, deyirdilər ki, məsələn, o Moskva proyektidir. Sonra dəyişildi bu proyekt, burada böyle bir Cəmil Əsənin üzerinde dayanıldı. Mən demirəm ki, Fakış Demokratik Qurbilər Moskva Proyektinin içində edilir. Yox, bilməyərəkdən mi? Böyle bir şeyler yani baş vermişdim yani. Siz o məsələlərin içində edilsin, daha dəyək bilirsiniz. Bilməyərəkdən ola bilərdi mi Moskva, Rüstəm Bəyəmbəyov məsələn, öz proyekti kimi orada daxil etsin? Yoxsa Rüstəm Bəyəmbəyov ola bilərdi ki, vətənin millətini sevən bir insan kimi proyekti iştirak edir özü şəxsən. Bilmirəm kim nə görürsə, mən heç zaman bilməyərək heç bir məsələdə iştirak eləmişəm. Hə? Nədəsə iştirak eləmişəmsə, ölçüb, biçib, siyasi qərarımı verib iştirak eləmişəm. Demirəm ki, məcburi situasiyalar olmur. Elə məcburi situasiyalar olur ki, sən də o situasiyada düşürsən. Amma bilirsən, dərk edirsən və istənilən halda insanın hər zaman ləyaqətli qərar qəbul etməyə şansı olur. Heç zaman heç kim deməsin ki, mən də şərait edin ki, ləyaqətli qərar qəbul etməyə şansım yoxdur. O baxımdan bizim o qərarlarımızda konkret situasiyaya bağlı qərarlar idi.
Və burada bir məsələni də deyim. Məsəl üçün, Azərbaycanda ki, müxtəlif hadisələr haqqında deyirlər. Hətta 88-ci il meydan hərəkatı haqqında deyirlər. TQB təşkilləmişdi, Moskva təşkilləmişdi, Azərbaycan Komünist Partisi təşkilləmişdi. Mən həmişə demişəm ki, o zaman hərənin öz məqsədi var idi 88-də. Azərbaycanda hakimiyyətdə olan qüvvə, komünistlər, xalq mitinglər, yürüyüşlər vasitəsilə Moskvaya nümayiş etdirmək istəyirlər ki, təkcə Ermənistan deyil, Bakıda da mitinglər ola bilər, Azərbaycanı da nəzərə alın, bizi də çox sıxışdırmayın. Tutaq ki, Vəzirovun komandası onda maraqlı ola bilərdi hərəkət zamanı. Vəzirov Yıxmasiyyən Əliyev tərəfdarları mitinglərdə, yürüyüşlərdə, hərəkətdə maraqlı idi ki, sübut eləsinlər ki, Vəzirov zəifdir, Azərbaycana dəxil yoxdur, Heydər Əliyev gəlməlidir və s. Onların da elə məqsədləri ola bilər. Hər ikisi təsir edir prosesi, adamların yığışmasına, adamların başlamasına və müəyyən aksiyaların alınmasına. Amma bir də bizlər var idi, Azərbaycanı sevən insanlar var idi. İstəyir Əliyevçilər başlasın, istəyir Vəzirovçular başlasın. Biz də Azərbaycan üçün başlayırdıq, Azərbaycan üçün istifadə eləmək istəyirik həmin şansı. Əliyevin, Vəzirovun 17 noyabr 1988-ci nə istəməsi onların problemidir. Ancaq biz hərəkət istəyirdik və həmin gün Azərbaycana milli dirçəlik günü kimi hərəkət başlamaz günü kimi tarixə keçib. O mənada sonraki mərhələlərdə də 2013-də Moskva nə istəyirdi, başqası nə istəyirdi, bu onların problemi. Biz nə istəyirdik? Mən onu deyə bilərim. Mən hesab edirdim ki, Azərbaycan demokratik şərqiyyəsi seçkidə mütləq iştirak eləməlidir və seçkidə ya qalib gəlib hakimiyyətə gəlməlidir, ya da sübut eləməlidir ki, Əliyev rejimi qeyd-legitim rejimdir, qeyd-legitim hakimiyyətdir. Bunu Azərbaycan xalqı və dünya bilməliyik. Mənim məqsədim buyur. Və bunun üçün də iki variantım var idi. Bir variant oldu ki, öz namizədliyimlə axıracan gedirdim bunun dediyim məqsədlərin ikisindən birinin ayrı olurdu. Bir variant oldu ki, bir tərəf ziyalılardan biri vahid namizəd olurdu, bütün qüvvələr də o adama dəstək verirdi. Birinci variant xeyli çətinləşdi, çünki müqavimət çox güclü idi. Bir tərəfdən hakimiyyət qarşımıza alırdı, yadırdadır mənim onun üçün Lənkəran səfərlərimin qarşısında bir polis əməliyyatı ilə, dövlət miqyaslı əməliyyatlarla qarşı alındı. Və eyni zamanda da müxalifət şərqəsinin içindən seçkiləri iştirak etməməyə meyil var idi. Bilirsiniz, müxalifət nə yorulur axı? Müxalifətliklər bir insandırlar, adamdırlar, yorulurlar. Bu qədər əziyyət çəkirsən, iştirak edirsən, fədakarlıq göstərirsən, heç bir nəticə əldə edəmirsən, üstəlik də həm zərbələr alırsan, həbslər keçirilir, repressiyalar keçirilir sənə tərəfdən, sənə qarşı. O bir tərəfdən də hər hansı göçədə bir söz deməyə başlayır sənin haqqında. Ona görə müxalifətdə belə bir rahat mövqe formalaşır, yəni boykot eləyək, qəhrəmancasına boykot eləyək, bununla da məsələnin bir dəfəli həll eləyək. Mən o əhvalıyan əleyhinə idim. Və əgər mən sona qədər öz namizədliyimlə getsəydim, həmin qüvvələr də hakimiyyətlə istəsələr, istəməsələr də eyni mühit yaradacaqdılar və bizim işimizi daha da çətinləşdirəcəkdilər. Amma ziyarlardan birinin iştirakı ilə vahid namizədlə iştirak eləmə ideyasını dəfələrlə mən də demişdim, başqaları da demişdilər. Tam vahid namizəd ideyasına heç zaman inanmamışlar, tam vahid namizəd heç zaman olmur. Ancaq bunun üçün razılığa gəlmiş qüvvələrin vahid namizədi ola bilər. Həmin şəkildə biz Müsavat, AXCP, Ziyavlar Forumu anlaşmaya getdik və Müstəm İbrahimov Milli Şura İdiyasının birinci təşəbbüsgarı kimi vahid namizəd kimi müəyyənləşdik. Əgər, indi müxtəlif versiyalar deyirlər Milli Şura haqqında və s. Əgər Müstəm İbrahimov Azərbaycana gəlib seçki işlək edəcəkdir, bu bizim namizəd olacaq, o Rusiyanın namizəd ola bilməyəcək. Çünki bizim namizədimiz Rusiyanın adamı ola bilməz. Anladım deyirəm, nədir? Eyni adamdan söhbət gedir. Amma o gələbsə Azərbaycanın, o bizim namizədə olacaq, Rusiyanın namizədə olmayacaq. Gələ bilmədi, bitdi. Və həmin şərəfdə biz boykot taktikasına keçmək istəyən qüvvələrə qarşı yeni bir namizəd ideyasının üzərində dayandıq. Kim istəyirsə 93-cü ilin aprelindən, 2013-cü ilin aprelindən, 2013-cü ilin noyabrına qədər medianı götürsün izləsin. Bir qəzeti, iki qəzeti izləsəz görəcəksiniz hər şeydir. Kim nə deyib, kim nə mövqədə olub. Biz nail olduq ki, kifayət qədər yaxşı bir namizəd meydana çıxdı, Cəmil Həsənli kifayət qədər fədakarcasına mübarizə apardı. Hesab edirəm ki, seçkiləri Cəmil Həsənli udmuşdu. Əksini sübut edə bilən birisi varsa, sübut edəsin. Mən hesab edirəm ki, Cəmil Həsənli seçkini udmuşdu. Və eyni zamanda
seçkilərin saxtalaşdırıldığını sübut elədik, İlham Əliyevin qeyd etdiyi olduğunu sübut elədik. Bu da gerçəklikdir. Kimin xoşuna gəlir, gəlmir, başqa məsələdir, bu da gerçəklikdir. O baxımdan mən, Dəniz İsa Qəmbər və Müsavat Partiyası 2013-cü ildə istədiyimizə nail olduq. Da, düzdür, daha çox istədiyimiz maksimum proqramımız Cəmaqət Üçəyəgən namizədinin prezident olması idi. A variantı alınmadı, B variantı alındı. Belə, bu qədər bəs. Bu sualım bu da deyil. Keçmişə sizin deyildiyim baxış yerindədir, amma gələcəklə bağlıdırmış sualımlar. Necə düşünürsünüz? Hakimiyyət silahları gedə bilərmi? Ümumiyyətcə, bu şərtlər altında demokratik seçkilərin baş verməsi ehtimalı sizə nə qədər? Əliyev rejimi öz xoşundan İslam islahata getməz. Görürsən, bu qədər həyat məcburidir. Yenə də kosmetik, yarımçıq addımlar atırlar. Bir gün fərman verirlər, sabah geri olmalı. Əliyev rejimi öz qərarına islahatlara gedə bilməz. Çünki Əliyev rejimi siyasi islahatlara gedəcəksə, azad seçki nəticəsində hakimiyyətdən gedəcəklər, iqtisadi islahatlara gedəcəklərsə, onların korrupsiya imkanları, rüşvət imkanları aradan qalxacaq və tamamilə fərqli bir situasiya yaranacaq. Ona görə də rejim öz xoşundan islahatlara getməyəcək. Yalnız xalqın dirənişi və beynəlxalq birliyin tələbləri nəticəsində Əliyev hakimiyyəti addım-addım islahatlara məcbur edilə bilər. Bunu da mən mümkün sayıram. Xüsusən də xalqın bu məsələdə fəallığı artacaqsa, İlham Əliyev hakimiyyəti hansı addımlar atmağa məcbur olacaq. O şəraitdə baxmaq olar ki, seçki necə olacaq. Bizi çox çətin bir mərhələ gözləyir. Yəni, indi tarixin müxtəlif mərhələlərini danışdıq. Gənclər o mərhələlər haqqında kitablarda, xatirələrdə işlədilər. Veteranlar o məsələləri özləri yaşayıblar. Nə cür çətin mərhələlər keçib Azərbaycan müasir tarixində biz bilirik. Və bizi o cür çətin bir mərhələ yenə gözləyir qarşımızda. Avtoritarizmdən demokrasiya keçid məsələsi olacaq, çox çətin olacaq, çox gərgin olacaq. Bizim vəzifəmiz odur ki, çalışaq ki, bu mümkün qədər tez olsun, mümkün qədər sürətli olsun, mümkün qədər az ağırlıq olsun, mümkün qədər sakitliklə keçsin. Bizim istədiyimiz budur, buna çalışırıq və inşallah da ona nail olacaq. 2018-ci kriz işlərinin bağlı nə deyə bilərsiniz, necə düşünürsünüz, necə görürsünüz? Çox çətin sualdır. Proqnoz vermək çox çətin bir məsələdir. Saat Avropa çempionatı başlayıb, futbol çempionatı. Bəzi dostlarım verirdi, mən yenə onları yaradarım, bax onlarla bir də düşürsən və proqnoz yazıb bir-birinizə vermişik, seçkiniz, futbol çempionatı bitəndən sonra baxaq. Həmşə zarafatlaşırıq da sənə proqnoz səhv çıxır, düz çıxır. Axır oyunu oxumuşam ki, Pelenin indiyə qədər verdiyi proqnozdan heç biri düz çıxmıyor. Heyl sevinmişəm, əgər futbolun ən böyük adamlarından biri Pele proqnozda səhv edirsə, biz də səhv edilmək haqqımız yürürüz var. Çox çətindir, mən prosesi görürəm, istiqaməti görürəm. Ancaq nə zaman, necə baş verəcək, bunu görmək mümkün deyil. Heç bir Allah bəndəsini onu görə bilməz. Görünən odur ki, bu hakimiyyət tükənir, Əliyev rejim tükənir. Görünən odur ki, bu hakimiyyət dəyişəcək. Görünən odur ki, bu 2016-2018-ci il kəsiyində baş verəcək. Necə olacaq, nə zaman olacaq, hansı ildə olacaq, hansı problem olacaq, bunu mən deyə bilmirəm. Sadəcə olaraq, mən təbii ki, istəyərdim ki, ən qısa müddətdə dinç yolla, ilkisiz, tərəfatsız, qarşıdurması gibi məsələ həll olunsun və xalqın hakimiyyəti formalaşsın Azərbaycanda. Kim olur olsun hakimiyyətdə? Bizim də iddiamız var 18-ci il, ancaq fərq etməz. Xalqın seçki istənilən adam hakimiyyətə gəlsin. Azərbaycanın ən xoşbaxt günü təkcə hakimiyyətin Əliyev rejiminə demokratik qüvvələrin dəyişməsi olmayacaq. Azərbaycanın ən xoşbaxt günlərindən biri bir neçə partiyanın demokratik şəraitli mübarizə aparır. Hansısa birinin xalqdan etimad alıb hakimiyyətə gəlməsi günü olacaq ki, o bir partiyalarda onu təbrik edəcəklər, sən seçirsin. Biz o günə çalışmalıyız. Mən ən qısa müddətdə dediyimin olmasını istəyərdim, amma 18 il olmasının da bir simvolik tərəfləri var. 2018-ci il Azərbaycan Cumhuriyyətinin 100-cü il dönümüdür. 2018-ci il Əvvəl Ülçübəyin doğumundan 80 il keçəcək və 2018-ci il səhv eləmirəmsə Əliyev rejiminin 25 illiyi olacaq. Bəsdə 25 illiyi olacaq, tamamilə bəsdir. Ona görə də 2018-ci il variantda mən qəti etirazım yoxdur.
Çox sağ olun, təşəkkürlük. Əvvəldən az olan sualımız bitdi, başlamış sualımız. Xalqı söz çatdı. Xalqı söz çatdı, gəldi. Günah məndə deyil, günah sualları hazırlayanlardadır. Mən hələ maksimum cavab verir, qısa cavab verməyə çalışdım. Kim sualları? Mənim sualım yoxdur, mən səbəni bilirəm, tamamilə yaradım. Çıxışlar büyük şeydir. Onda çox yoxdur. Diskusiyayı yekunlaşdıraq, dinləyicilər məndən razıdırlar. Salam, dəyərli fikirlər üçün təşəkkür edirəm. Bizim o vaxt yaşımız düşmürdü ki, prosesləri izləyək, amma bu cür tədbirlər də vacibdir ki, biz izləyə bilirik kənardan da olsa. Sualım budur ki, 23 il əvvəl il hadisələrinə gəlsə, bu komanda şəklində sizin verdiyiniz qərar idi. Məsələn, baş nazir postundan istifaya getdilər, sonra siz getdiniz Ali Məclis sədrindən istifaya. Bu, sizin komanda şəklində verdiyiniz qərar idi ki, Heydər Əliyev müxalifət lideri olaraq hakimiyyətə dəstəyə gəlsin, yoxsa sizə təzyiq oldu, siz istifa verin, nə oldu? Birinci sualım budur. Biraz geniş sualdır. Siz məni soruyorsunuz, siz başqalarına soruyorsunuz. Konkret olaraq sizin verdiyiniz qərar, komanda halında razılaşdığımız qərar idi, bunu soruşuram. Bu barədə mən dəfələrlə demişəm və bəlkə müsahibələrimə, çıxışlarıma baxsa cavabımı oxuya bilərsiniz. Yəni, mən qiyamın yatırılması tərəfdarıydım. Ümumiyyətlə, 4-1 barədə belə zəvvəl dedim ki, qiyamla bağlı 1000 dənə söz demiyorlar, 2 dənə cümlə var. Birincisi, qanuni hakimiyyətə qarşı, icbaya hakimiyyətinə qarşı qiyam baş veribdir. İkincisi də qanuni hakimiyyət qiyamı yatıra bilməyib. İki həqiqət bundan ibarətdir, qalan təfərrüatdır. Mən qiyamın yatırılması tərəfdarıydım. Başqa bir təklifdə var idi ki, hakimiyyəti siyasi müxalifətindən bölməklə, siyasi müxalifətlə hərbi müxalifəti bir-birindən ayırmaq olar və nəticəsində qiyamı yatırmaq, zərərsizləşdirmək mümkün ola bilər. Mən bunun mümkün olacağına inanmırdım. Çünki görürdüm ki, bu prosesin başında Heydər Əliyev yanır və Heydər Əliyev də heç kimdən hakimiyyət böləsi bir adam deyil. Uzaq başı gördünüz, bir ilə sürətlə görürdü, o da kosmetik bir adam idi. Və ona görə də bu variant mənə uğurlu görünmürdü, bu variant bu fikrimi demişdim. Amma ümumi qərar bu istiqamətli olandan sonra mənim bu məsələdə fərqli mövqe tutmağım anlaşılmazdı. Nə o dönəmdə anlaşılmazdı bizim hakimiyyət komandası tərəfindən, nə də ki, indiki dönəmdə tarixə indidən baxanda anlaşılmazdı ki, nəyə görə bir halda ki, hakimiyyətin qərarı bu olubdu, hakimiyyətin ikinci adamı bu qərara uyğun hərəkət eləməyibdi. Özdəki o adam ki, mən Əbülfəz Elçibəyə parlament sədri olduğu müddətdə, parlament sədri olanda istintaq saatdan icra eləməyə başlayanda mayın 18-ci idi və bundan təxminən bir neçə həftə sonra Əbülfəz Elçibəyə prezident seçildi və bir müddət sonra prezident sədri icra eləməyə başladı. Mən parlament sədri seçildiyim gün Əbülfəz bəyə demişdim ki, istənilən gün nə zaman siz desəz, mən vəzifədən çəkiləcəm kənara. Bu sözü demiş bir adam ki, mən nəcür 93-cü ilin ağır günlərində Elçibəy hakimiyyətinin qərarı siyasi müxalifətlə, hərbi müxalifətlə birbirindən ayırmaq olduğu mərhələdə mən vəzifəni tutub vəzifəyi diyar edə bilərəm. Təbii ki, mən istifa verməliyim və ona görə də istifa vermişəm. Hesab edirəm ki, konkret tarixi məqamda düzgün addım atmışam. Amma bütövlükdə, mən bilirsiniz, 4 gündən danışanda özümün düzgün mövqədə olduğunu, başqalarının səhv mövqədə olduğunu haqqında danışmaq istəmirəm. Əksəriyyət belə eləyir. Kimi dindirirsən, hamı qəhrəmandır, hamı əjdahadır, başqalar günahkardır. Amma fakt odur ki, biz hakimiyyət komandası idik, biz qiyamı yatıra bilməmişik. Bu məsələdə bizim üzərimizdədir. Bu, qalan hamısı təfərrüatlı detallardır. Çox sağ olun. Haşim bəy. Səbəb, çox sağ olun. Və onu bildirmək istəyirəm ki, 92-ci il mayın hadisəsində o verdiyiniz məlumat mənim üçün çox gözəl məlumat oldu. Yəni, Əli tərəfdarlarının, Aziz Mütəllimov tərəfdarlarının siz bir tərəfdə savaş üçün çalışırsınız, ondan bir-birindən hakimiyyət davası. O mənim üçün həqiqətən gözlənilmək bir şey oldu. İsmin bəy, qırırlar rövləyəni. Açıq videolara baxın. Parlamentin qabağında Əyaz Mütəllib onun tərəfdarları miting edirlər. Əliyev tərəfdarları gəlib onları oradan qovurlar, qırırlar, oyla girirlər. Yeri gəlçək, sözünü kəsmiş olmayı. Ona görə bayaq xahiş elədim ki, dostlarımızdan kimdə nə video var, kimdə nə şəkillər var, kimdə o dövr haqqında dəqiq xatirələr, hansı sənətlər var, ortaya qoymaq lazımdır. Yəni biz, veteranlar bizə də gəlir ki, hər şeyi hamı bilir, hazırda gənclər bilmirlər.
gənclərin əksəriyyətinin xəbəri yoxdur o məsələlərdə. Və bir müddətdən sonra isə ancaq biz tarixçilərin ümidində qalacaq. Özümüz bunları danışmasaq, yazmasaq, faktları ortaya qoymasaq. Ona görə də kimdə nə video var, kimdə nə foto şəkili var, kimdə nə dəqiq, səhih xatirələr var, onlar ortaya qoymasaq. Yəni, mən o uydurma xatirələrə demirəm. Mən bəyə dedim ki, abə, belə şeylərə ehtiyac yoxdur. Həqiqətləri, faktları, sənədləri ortaya qoymaq lazım. Üz istəyirəm, bəyə. Bu, mənim üçün həqiqətən sürpriz oldu. Bazı dostlarımla deyib o sözdən suallarıma gəlir. Hansı dostunuzun sualı olsa gətir mənə. Üç sual verəcəm sizə. Buna görə oldu. Demək, birinci sualım oldu ki, mən biz bütöv Azərbaycan uzaqlığa olduğumuza görə əsasən sizə bütöv Azərbaycandan sual vermək istəyirəm. ECB hakimiyyət dönəmində İranın ECB-yə İrana dəvət eləməsi prosesini zəhmət olmasa danışasınız və 4 iyun qiyamında İranın nə qədər rolu olduğu. Bu birinci sual. İkinci sualım budur ki, biz əslində gözləyirdik ki, ECB dünyasını dəyişəndən sonra və siz bütöv Azərbaycan ideologiyasını siz götürüb aparacaqsınız. Mən şəxsi fikrimi bildirmək istəyirəm. Həmişə də yəni sözümü həmişə deyirəm. Və bu şeyi sizdən gözləyirəm. Yəni bu şeyi götürməyiniz. Milli Şura dönəmində də demək, daha çox bütöv Azərbaycançılardan daha çox İran yönümlü insanların Milli Şurada olduğunu gördük. Buna bir fikrinizi bildirəsiniz. Üçüncü sualım oldu ki, siz daha çox... Bəli, üçün bir sualıymış. Birinci sualdan sonra. Demək, axırıncı sualım budur ki, siz partiya sədri olan dönəmdə bu bütöv Azərbaycan güney məsələlərini o qədər diqqət eləmirdiniz. Daha çox partiya sədrilikdən çıxandan sonra daha çox diqqət göstərirsiniz bu məsələyə. Və necə görürsünüz bütöv Azərbaycan məsələləri və güneydəki hadisələr? Təşəkkür edirəm. Və təşəkkür. 93-cü ildə, 92-ci, 93-cü illərdə ümumiyyətlə bu da geniş bir mövzudur. Yəni Azərbaycan hakimiyyəti, İlçibəy hakimiyyəti bir dövlət hakimiyyəti, bir dövlətin, xalqın təmsilçisi kimi davranırlar. Ona görə də Azərbaycanı, Elçibəy hakimiyyətini sevməyənlər də hörmətlə yanaşmağa məcbur olurlar. İranı da, Rusiyası da, başqaları da hesablaşmağa məcbur olurlar. Bilir də ki, balaca bir dövlətdir, amma ləyəqətli bir hakimiyyəti var, ləyəqətli bir prezidenti var, öz maraqları, xalqın maraqları uğrunda fədakarlıq edəməyə bacarır. Vəziyyət o idi. Ona görə də fərqli situasiya idi. Mən özümü İrana dəfələrlə dəvət edildiklər, parlament sədri olaraq, oranın parlament sədri dəvət edildiklər, hətta bir dəfəsində artıq razılaşmışdı səfər proqramını. Demişdim ki, Təbrizə də mütləq getməliyik həmin günlərdə, onlar da razılaşmışdılar. Amma həmin günlərdə Azərbaycan səfirliyindən mənə müraciət gəldi ki, İrandakı Azərbaycan səfirliyindən, bəs biz təzə bina istəyirik, təzə binaya köçmək istəyirik, ancaq İran hökuməti bunu ləng edir. Mən də bu səfir bizlə əlaqə saxlayırdı Bakıda istəyir. Ona dedim ki, bu məsələ həll edir də. Dedi, eləyək ki, iddia etməyin. Dedim, yox, mən gələndə o səfirliyin təzə binasını açmaq istəyirəm. Onu oldu ki, həll edeyim. Onlar ləngitdilər, mən də getmədim. Yəni, təbii ki, bu da bir proses idi. Əbülfəz bəyəndi məsələsi o tipli bir məsələ olmuşdu. Təbliz məsələsi olmuşdu, görüş proqramları olmuşdu, ziddiyyətlər olmuşdu. Ona görə Əbülfəz bəy getməmişdi İrana. Amma Əbülfəz bəy o məsələni bəzi dostların da gördüyü kimi, düşmənlərin də gördüyü kimi çıxılmaz bir nöqtəyə gətirməmişdi. Çünki bəzən bəziləriniz elə yazırsınız ki, Elçi bəy ilə İranla gündə müharibə şəraitindəymiş. Bəziləri elə yazırlar ki, Elçi bəy o qədər səriştəsiz, təcrübəsiz olub ki, İranla münasibətləri gərginləşdirib. Elçi bəy İranla normal bir özünə hörmət edən, xalqına hörmət edən dövlət başçısı nə cür davranırsa, o şəkildə davranıb və Azərbaycanın milli hədəflərini ortaya qoyubdur. Onun uyğunda, dövlətin maraqlarının uyğunda hədəfləri müəyyənləşdikdən sonra qonşu dövlətlər nə cür davranmalıdır, o cür davranıbdır. Danışıqlar da olubdur, qəbullar da olubdur, Azərbaycan nümayəndələri Tehrana dəfələrlə gedib gəliblər. Yəni, normal bir şəkildə davam edirdi o məsələ. Amma 4 iyunda mən bir ilərə vəl dedim ki, Tehran dəstək verib qiyamçılara, ancaq həllici rolda deyildi, həllici rolda Moskva idi. Tehran gördü ki, artıq Moskva məsələ həm edir, onlar da elə çox məmnuniyyətlə bu prosesdə iştirak edədilər, dəstək verdilər, amma çalışdılar ki, həllici şəkildə üzə çıxmasınlar.
Bütün Azərbaycan Birliği və Bütün Azərbaycan ideyasında Elçin bəyin yolunu davam eləmək, biz o yolu davam edirik. Amma mən o misyanı, yəni, belə deyək də, Elçin bəy Türk dünyasının siyasətçisi kimi fəaliyyət göstərir. Yəni, ilk növbədə Azərbaycan siyasətçisi kimi fəaliyyət göstərir. Mən hesab edirəm ki, bu Azərbaycanımızı normal bir ölkəyə çevirə bilsək, azad, demokratik, ərazi dövrünə malik, ləyəqətli, firavan bir həyatda malik Azərbaycan xalqı Güney məsələsində də, Türklük məsələsində də, dünyanın bir çox məsələlərində həllici rol oynaya bilər. Nə qədər qəlbə görünsə də. Əvvəl əmin ki. Nə qədər qəlbə görünsə də. Ona görə də mən bütün gücümü, enerjimi Azərbaycan məsələsində verirəm. Bizim Respublikamızın problemlərinin həllinə verirəm. Eyni zamanda parti sədri olduğum müddətdə də, indiki mərhələdə də Güney məsələsində biz diqqət edirik. Müsavat Partiyasında bəyanatlar olur, mövqe bildirmələr olur Güney məsələsindən bağlı, Güneydəki siyasi, İrandakı siyasi məsələlərimizdən bağlı. Eyni zamanda Milli Strateji 3-cü Mərkəzdə zaman-zaman məsələlərə toxunur. Təbii ki, mövzular çoxdur. Biz hansı mövzuda MSDM-də tədbir keçiriksə, mütləq dostlarımızdan biri soruşur ki, bəs filan mövzuda niyə keçirmirsiniz? Mövzu çoxdur, çatdırma olmur. Və ona görə mən maraqlıyam ki, çoxlu araşdırma mərkəzləri olsun, çoxlu çıxışa platformalar olsun ki, bütün mövzulara cəmiyyət tərəfindən, cəmiyyətin ağıllı insanları, beyinlər tərəfindən münasibət bildiririz. Milli Şuranın tərkibinə qaldıqda isə, Milli Şura barədə məsələ dedim ki, Milli Şuranın yaradılmasında bizim əsas hədəfimiz nə idi, ona nail olduq. Həmin mərhələdə də orada iştirak edən bütün şəxslər ilk mərhələdə seçki hədəfinə razılaşmışdılar, demokratik seçki keçirilməsi və xalqın səsi ilə demokratiklərin hakimiyyətə gəlməsi ideyasına razılaşmışdılar. Və bir sıra başqa da test məqamları var idi. Siz bilirsiniz ki, Müsavat Partiyasının meclisinin yaranması prosesində bəzi prinsipal məqamlarda mövqələri var idi ki, etirazlarla qarşılanırdı. O test sualları, test məqamları bizim üçün önəmli idi. Biz o vasitəyilə prosesi düzgün istiqamətə getməsini təmin edəcəyimizi əmin edirik. İş hesab edirəm ki, eləmişik də. Güney Azərbaycanla bağlısı suallarınızlar mənə yəqin mən cavab verdim. Mən eyni zamanda da düşünürəm ki, Kütüb Azərbaycan ocaqları var, başqa quruluşlar var ki, bu quruluşlara mən arxayınam da. Bütün missiyaları bir təşkilat, bir qurum, bir şəxs aparılmaz ki, hərə bir işin qulquna yapışanda biz arxayın ola bilərik ki, bu məsələ diqqətdən yayınmır. Məsəl üçün, mən görürəm ki, İrandakı bizim Güney Azərbaycan Milli Hərəkatının fəallarının həbslərinə etirazlar verilir müxtəlif təşkilatlar tərəfindən, bəzi şəxslər tərəfindən. O, mənim sözünüzü biraz arxayınlaşır ki, məsələ diqqətdədir. Mən bilsəm ki, məsələ diqqətdən kənarda qalıb, təbii ki, onu da çatdırmağa çalışacaq, o məsələdə də hamdan çox yazmağa, danışmağa hazır olacaq. Amma yenə də deyirəm, müəyyən bir sözün sağlam mənasında demokratik düşərgədə vətəndaş cəmiyyətində vəzifə bölgüsü, iş bölgüsündə olmalı. Çox sağ olun, təşəkkür edirəm. Deməli, Sabay, düz 18 il bundan qabaq Azadlıq qəzetinin redaksiyasında baxmışsınızsə, Oktay Gülaliyev dedik, sizi çox sevdik, bir toplantı idi gəl. Dediniz, sevgimiz qarşılıqlıdır, bu dilətdir. Olmadı, gənclərə siz rəhbərliyiniz, toplayın. Doğrudan da Kütüb Azərbaycan uzaqlarında sizə böyük sevgi, hürmət var və sizi Azərbaycan... Yerində qarşılıqlıdır. Qarşılıqlıdır. Ona görə deyirəm ki... Özündə ilan seçmişsiniz ki, adam sevgidir. Sevgidir. Siz Azərbaycan üçün, sabah üçün də çox əhəmiyyətli adam hesab edirik. Eyni zamanda, məsələn, bir suallar olur ki, açıq sual verilsə daha yaxşıdır Sabahın özünün iştirakı ilə ki, məsələn, filan məsələdə inanmırıq və filan məsələdə ki, məsələn, 98-ci illə bağlı siz bir aydınlıq gətirdiniz, bir açıqlama verirdiniz. Məsələn, Vurğun bəylə, məsələn, bu məsələ sual verilir mənim yanımda. Vurğun bəy deyir ki, məsələn, Sabah tərəfləri Elçi bəy olsun namizəd etdirir, amma biz divan olaraq yox deyirik. Belə bir şey dedi. Biz də bilirik ki, siz partiya sədri olan zaman partiya tam nəzarət edə bilmirsiniz. Elə şey ola bilməz ki, siz yəni, belə deyəsiniz, divan başqa çıxdıya. Biri bu məsələ. İkincisi, bu ikinci məsələ siz tam olmuşsunuz daim bu seçkilər məsələsində hökumət vaxtı. Ki, İsa Qəmbər özü üçün Müsavat Partiyası yaradırdı. Ona görə də ölkədə parlament seçkilərinin keçirilməsinə mani oldu və nəticədə 4 gün qiyamında mühüm dövlət institutu olmadı ki, dövləti, hakimiyyəti qoruya bilər. Sizə olan imkanlardan, yəqin özünüzə də deyirlər, bir daha şeyləsanız da. Bir də indi xanım sizə sual verən zaman bu
vəzifəni o Spahak Soveti sədri kimi verməyimiz məsələsində sətir altıda olsa, yəni günah tamamilə elçibəyin üzərində qaldı. Bəlkə mən səhv başa düşdüm, yəni istəyərdim bir də, əgər mən səhv başa düşməmişəm ki, günah elçibəyləmişim, mən nə deməkdir bu? Mən biraz axtarışlar olmazdım yaratmış. Deyilənə görə Müsavat Partisində mənim nüfuzum kifayə qədər yüksək olurdu. Ancaq heç bir zaman belə bir təminat olmur ki, mən nədirsəm partisində olmalı. Müsavat çox demokratik bir partidir. Və Müsavat burada da əlmə fürsət şükür oldu Müsavatın başqanı deyil, Müsavat biraz tərifliyir. Müsavat Partiyası Azərbaycanda yenə siyasi partiyadır ki, partiya kimi daimi fəaliyyət göstərir. Bərpa olduğu gündən, 92-ci ildən bugünə qədər təsəvvür edin, artıq 24 yıl hər birinci gün partiyanın divanı iclası keçirilir. Çox nadir hallarda, hansısa bayram günlərində, hansısa bir başqa səhv olmasa, hər həftənin birinci günü partiyanın divanı iclası keçirilir. Hər üç aydan bir partiyanın məclisinin toplantısı keçirilir. Hər həftə sədrlər şurasının toplantısı var divanı iclasından sonra. Rayon təşkilatlarının əksəriyyəti şura iclasları keçirirlər. Bir də görürsən, bizdə özəklərdir, bayaq dəstəsi deyirik, cəhbə vaxtı, özəklərdir iclasına keçirilir, xəbər görür ki, filan özək, filan qərar qəbul edir. Yəni, çox demokratik bir təşkilatdır və daim saat kimi mekanizm işləyib işləməyə çalışır. O baxımdan bütün qərarları başqan qəbul edir, rəhbərlik qəbul edir ki, belə bir durum yox. İkincisi, o deyiləndə müəyyən həqiqət var. Çünki İlçi bəy kələkdən qaydandan sonra 97-ci noktalarında mənim onunla ayrıca bir ilk görüşüm olmuşdu, orada geniş danışmışdım. Və mən orada ona bildirmişdim ki, siz bizim liderimizsiniz, hər zaman da bizim liderimiz olacaqsınız, burada başqa variant söhbət yoxdur. Ancaq eyni zamanda Müsavat Partiyası Azərbaycanda ikinci partiya deyil, Müsavat Partiyası Azərbaycanda birinci partiyadır. 98-ci o 4-də yer azalır, Müsavat Partiyası heç də xalq cəbhəsindən, başqa təşkilatlardan dəyib olmuyor. İçini də zəifdir. Və həmin sözü deməkdən mənim məqsədim o idi ki, Əbülfəz bəy Müsavata ögey övlad kimi baxmamalıdır. Müsavata Əbülfəz bəy Milli Hərəkatın Azadlıq Hərəkatının lideri kimi CHP-nin də Müsavata öz təşkilatı hesab edəndə o cür yanaşmalıdır. Mənim təklifim o cür olubdur, ona çalışmışam. Seçkilər barədə İlçi bəy qərar versəydi, o zaman müsavatda da ya divan qərar qəbul edəcəkdir ki, Elçi bəyi müdafiə edirlər, ya da ki, siz hesab edirsiniz ki, divan mənim nəzarətində, mən sizə eləməyə çalışacağım, divan müstəqilə, ya divan mənim fikrimlə razılaşmayacaqsa, mən həm də müstəqil bir şəxsəm və prezidentiyə namizəd adamı döyə-döyə namizəd eləmək olmaz. Namizəd deyə verməyəcəkdir, Elçi bəyi namizəd olacaq. Elçi bəyi seçkiyə getmək istəmir 98-də. Yalançıların sözünə inanmayın. Qaldırın o dövrün mətbuatına baxın. Seçkiyə bir neçə qalmış, jurnalistlər İlçi bəydən seçki haqqında soruşur, İlçi bəy dedi, seçkini baykot eləmək lazım. Yaxşı, mənim şəxs söhbətlərim, mən dediyim kimi o söhbətləri çox xoşlanmıram ki, mən bəyə belə dedim, bəyə belə dedim, söhbətləri mən xoşlanmıram. Xüsusən dünyasının dəyişən insanlarla bağlı bu cür xatirələr danışmaq düzgün deyil. Amma mətbuata baxın, o dövrün mətbuatına baxın, İlçi bəyin gəzilərə verdiyi müsahibələrə baxın, çıxışlarını tapın. Heç bir seçkiyə getmək istəmir, seçkinin baykot tərəfdarıydı, ona görə seçkiyə gedilmədi. Seçkiyə gedilsəydi, o gedəcək, əgər o getmək istəsəydi. Mənim isə təklifim oydu ki, ya sən getmən, sənə tam dəstək verəcəm, ya da mən gedim, sən mənə xeyri dua verim. Əlbəz bəy baykot tərəfdarı oldu, ona görə seçkiyə gedilmədi. Bu yeganə həqiqətdir, bundan başqa deyilənlər hamısı müxtəlif siyasi maraqları haqqında deyilən yalanlar, yaxud da ki, yanlış anlamalardır. Bu, sonra ikinci sualınız. Bu, 92-ci ildən bu. Yəni, mən nə cür deyim ki, həm həqiqət olsun, həm də ki, məsuliyyəti kimin üzərinə atmış olmayan. Mən məsuliyyəti nə içməyin üzərinə, nə məndən aşağı vəzifələrin üzərinə, heç bir üzərinə heç zaman atmamışam. Heç bir zaman. 93-cü iyul qiyamından bugünə qədər olan mənim müsahibələrim, sayısı müsahibələrim, söhbətlərim var, heç vaxtı kimisə günahlandırmağa çalışmamışam. Günahlandırdım yalnız, qiyamçılar olur və qiyama dəstək verənlər olur. Amma bu qiyamın qarşısını bizə almamışam. Ala bilməmişim. Və buna görə hamımız məsuliyyət daşıyırıq.
Yaxşı, mən durum deyim ki, mən heç bir yerin daha çox məsələ daşıyıram, qiyamın qarşısında olmamalı. Buna, bu inandırıcı səslənər. Elçi bəy özü də bu arada kifayətlər səmimi, açıq müsahibələr veribdir. Hakimiyyətin digər nümayəndələri kifayətlər açıq səmimi, açıqlar veriblər, həqiqətləri söyləyiblər. Və məşhur cinayətimiz, məğlubiyyətimizdir yazısı da var. Bunlar arası bəllidir. Ona görə də bu məsələdə kimin günahı neçə faizdir axtarışlarına son qoyub qiyamçıların üzərinə getmək lazımdır. Qiyamı Moskva törədibdi, qiyamı Moskvanın Azərbaycandakı əlaltıları törədiblər, surət kimi və s. Və Heydər Əliyev də bu qiyamdan istifadə edib hakimiyyətə gəlir. Bu qiyamı qarşısını almaq çox çətindir, ancaq mümkündür. Mənim yanaşmam budur, cavabım budur. Xoşunuza gəlsə də yanaşır. Və Məqdər suallara cavab verir. Məsələn, mümkün idisə qarşısını almaq. Bunlar eyni zamanda paralel olaraq Şərqi Avropada da baş verdi, Gürcistanda qamsaqlı bir getdi, burada sizlər hakim edir. Burada elə bir biraz məsuliyyəti lazım olmayan qədər ümumiyyətlə bizim hökumət, o 92-93 hökuməti üzərinə götürür. Məsələn, suallar biz belə çox verdiyimizə görə insanlar istər-istəməz adamları razı salmaq üçün, məsələn, məcbur deyirsən ki, qala da bilərdik, nə bilim, belə oldu, belə oldu. Bəşə bu məsələyə, məsələn, daha çox o istiqamətlərində insanlara izah edəm. Çünki bu bizim tarixdir məsələmizdir. Məsələn, mən bu görüşü, tarixi görüş hesab edirəm bugün sizlə. Bu çəkilir, tarixə düşür, YouTube-a yerləşdirir filan. Məsələn, çünki illər, günlər keçdikcə baxırsan ki, adamlar tədricən ölkədə 20 il, 15 il bundan qabaq nə baş verdiyini belə unudurlar. Yeni nəsil gəlir, sürətlə adam hiss eləmir. Və siz onu bugün danışdığınız hər bir şey tarixləşir. Bugün əgər bizim 18-20-ci illərdəki milli hökumətimizlə bağlı kimsə bu artıq əziyyəsi şəxsi maraqlarına uyğun danışırsa, olaqsın o da informasiya azlığından ola bilər ki, bizim yekərindir. Ona görə də bu siz canlı nümayəndəsi kimi o hökumətin və mühüm ikinci şəxs olaraq o şeydir. Çox vacibdir, yəni sizin bu məsələ. Məsələn, tutaq ki, mən şəxsən düşünmürəm ki, saxlaya bilərdiniz. Bu şəxsi fikrinin müşahidəsi kimi, hərçən ki, siz kimi deyə bilmərəm sizlə. Çünki bu, hər yerdə bu baş verdi, bir cəryan gəldi, sonra onda hətta Dudayevli ölümün də buna bu xəttə bir şey kimi şeydir, burdana qoydu. Aydındır, bəy. Sualı başa düşürəm. Yəni, bizi burada iki məqamı qeydləmək istəyirəm, dediklərdən əlavə. Əvvəla, Azərbaycan fərqli bir məkanda, Azərbaycan xalqı da mən söylərək fərqli bir xalqdır. Azərbaycan xalqı, tutaq ki, azadlıq mübarizəsinin, istiqlalın bərpası mübarizəsinə bəlkə başqa xalqlardan gec başladı istəyirdi. Amma daha sürətlə gedir. Azərbaycan xalqı elə işlər görüb ki, onu başqaları yeyə bilmir. 89-cu ilin 23 sentyabrında Azərbaycan Ali Sovetinin qəbul etdiyi Konstitusiya qanunu var. Həmin Konstitusiya qanunda göstərilir ki, Azərbaycan qanunları ilə SSR qanunları ziddiyyətə daxil olunduqda, Azərbaycan konstitusiyası ilə SSR konstitusiyası ziddiyyətə daxil olunduqda, Azərbaycan konstitusiyası və Azərbaycan qanunları üstündür. 89-cu ilin sentyabrın 23-ündə. Yəni, SSR-nin dağılmasından 2 il əvvəl. Halbuki SSR konstitusiyasını birbaşa göstərilmişdi ki, SSR konstitusiyası üstündür, qanunları üstündür, Azərbaycan konstitusiyasını əvvəlcə ona qeyd olunmuş. Azərbaycanda o addım atılır. Bizdən əvvəl mübarizəyə başlayan Baltika xalqları, digərləri təəccüb edirlər ki, necə oldu ki, mübarizəyə indi bizdən sonra başlayan Azərbaycan xalqı qısa müddətdə buna nail oldu. Və yaxud Azərbaycandan Rusiya qoşunlarının çıxarılması, HB hakimiyyətinin ən böyük uğurlarının nailiyyətlərindən biri. Başqa xalqlar bunu edə bildilər. Polşada, başqa ölkələrdə uzun müddət Rus qoşunları qalmış oldu. Yəni, yenə də LGB hakimiyyəti Azərbaycan xalqı bunu edə bilir. O baxımdan mən sizinlə razıyam ki, o demokratik çərgən birinci hakimiyyətə gəlişindən sonra əks bir dalga getdi və post-sovet məkanında da, Şərqi Avropada da köhnə kommunist törtöküntüləri, imperiyan qalıqları, totalitarizm təfəkkür daşıcıları bu və ya başqa formada qiyamla, seçki ilə nəyəsə hakimiyyətə döndülər. Belə bir proses oldu. Çünki mən hesab edirəm ki, Azərbaycanda buna müqavimət göstərmək mümkün idi. Yəni,
konkret qiyamın qarşısını almaq məncə mümkün idi. Sadəcə olaraq bunun üzərində çox durmağın da mən tərəfdar deyirəm. Çünki deyəcəm, mümkün deyəcəm, həll edəcəm. Elə bir şey, bitdi. İrəli baxmaq lazımdır. Çox sağ olun. Suallarımdan bir də ki, nəyə görə mən o cavablarımda həm tarixi, objektiv şəraiti qeyd edirəm, həm də insan iradəsini, insan qərarlarının önəmini qeyd edirəm. Əgər ancaq tarix şərəfdən danışsaq, onda gələ biz əlimiz qolunu sallayıb, gördək ki, nə var kimsə bizim əlimizdən nəyəsə deyiləcək. Mən istəyirəm ki, hər bir insan başa düşsün, qəbul edəsək, inansın ki, o tarixi dəyişə bilər, o vəziyyəti dəyişə bilər. Mən buna özüm inanıram. Ona görə hamının inanmasını istəyirəm, hamının fəallığını istəyirəm. Əksəriyyətin fəallığı ölkədə vəziyyət dəyişməyə gətirib çıxara bilər. Ona görə də, bəli, mən deyirəm ki, mümkündür. Yəni, çox fəaliyyəm, biraz gələcəyə yönəlik kimi olsun, İsa bəy. Məsələn, bu, tutaq ki, biz Kitov adımızın ucaqları adından bəllidir ki, ideoloji təşkilatı, Azərbaycanın demokratikləşməsini bu ideya ətrafında mərkəzləşməkdə daha çox gördüyünə görə bu istiqamətdə fəaliyyət göstərdir və birinci bənd olaraq yazılıb, bütün müstəqil demokratik Azərbaycan uğrunda mübarizə aparır. Yəni, demokratiyanın bizim tarihi üçün məsələmiz hesab edirik ki, bütün açar oradan başlayır bizim üçün. Amma elə bir Akif bəyim və yaxud ki, sualında da düzü bu 2000-ci ildə akademiyanın qabağında mitingdə siz çıxış eləyəndə, bəyin dəfinində də mən də onu gözləyirdim. Yəni ki, siz babı götürmək haqqında bəyanat verəcəksiniz, məsuliyyətdir filan. Bunu çox danışmışıq biz sonradan. Çünki dostlarım da yanımda deyirəm, göydə Allah şahid ki, mən o cəhvənin gəzilərini söhədirib olan zamanda ilçivə sizlə bağlı xüsusi hörmət, sevgi və ilə xərbəsə, bütün nə mümkündürsə, yəni böyle bir şey. Və sizi görürük ikinci mərhələ, çünki prosesi aparacaqsınız. O olmadı, yəni bu təbii ki, məsələn, mən sizin bəyətdə izah verdiniz ki, mən azıbıcaq Destrukanın özündə birinci mərhələ, pragmatik, belə deyək, düşünürsünüz ki, filan. Və Müsavat Partiyasının vaxtı o nizamnaməsində də bir müəyyən dəyişiklər, liberalizmin artırılması, qərb yönümlü və cəmiyyətdə də bu söhbət gəzməyə başladı. Ta ki, Müsavat Partiyası qərbin xoşuna gəlməyə daha çox üstünlük verir, nəinki xalqa sürükəmək məsələsi filan. Və üstəgəl Azadlıq qazetində adı tez-tez çəkilirdi, yəni sahibdir. Yəni ki, elə nə zaman qazeti açırsan deyirlər ki, Amerika belə dedikdir. Dedir İlham Əliyev, Fransa belə deyir, bax görürsünüz, dəyişir. Yəni bu kimi şeylər, yəni bizim bu demokratik düşərgənin, müxalifətin haqqdan uzaqlaşmasına batırıb çıxaran prosesdir. Məsələn, bu gələcəklə bağlı, siz yəni yenə əminsizmiş ki, məsələn, bu kurs ki, sizin də Müsavat Partiyası götürmüş dinləyənə kimi, bizi kimi daha millətçi, qovalı insanlıcı yoxmur, sizin kursunuz. Yenə o fikirdəsizmiş ki, o düzgün yoldu da o davam eləməlidir, yoxsa dəyişik eləmək fikriniz var? Mən yenə o fikirdəyəm ki, hərə nəyə inanırsa, onunla məşğul olmalıdır. Mən bir az əvvəl dedim, yenə deyirəm ki, Azərbaycanımızı azad, gecəkdə müstəqil, firavan, ərazik dövrünə nail olmuş bir ölkəyə çevrilsək, bu ölkəni dünyaya bütün istiqamətlərdə daha çox təsir etmək imkanları olacaq. Mən xətti bunu da görürəm, bu xətti xidmət edirəm. Eyni zamanda bir az əvvəl dedim ki, mən görürəm ki, başqa istiqamətlərdə fəaliyyət göstərən qüvvələr var. Eyni qədər bütün Azərbaycandan, güneydən danışan, yazan, çıxış edən dostlarımız var. Eyni qədər türkçülük hədəfinə xidmət edən dostlarımız, təşkilatlar, qurumlar var. Yəni, orada bir boşluq yoxdur axı. Orada bir belə deyilə, filan məsələni sən də gəlsəydin, həll edəcəksiniz, belə bir situasiyanı mən görmürəm. Və eyni zamanda xəfizə deməsi bir məqamı deyil. Azərbaycan hakimiyyəti üçün bugün Azərbaycanda Güney ilə bağlı, Azərbaycan ilə bağlı danışan adamlar, təşkilatlar hərəkə təşkilləndir. Azərbaycan hakimiyyəti kifayət edə dözümlü yanaşır. Kömək eləməsə də dözümlü yanaşır. Gəlir, danışır, Güneydən danışır, Azərbaycandan danışır. Azərbaycan hakimiyyətinin türklük mövqeyindən danışan adamlar xüsusunlar haqqlarında. Danışın, nə qədər siz danışın, birləşdirin, turan qurun. Azərbaycan hakimiyyətinin yanaşması budur. Azərbaycan hakimiyyəti Azərbaycanda, Azərbaycan Respublikasında hakimiyyətinin dəyişməsini istəyən, xalqın hakimiyyətinin formalaşmasını istəyən qüvvələrə qarşı təsir edir. Mən mübarizənin ən ağır, ən məsuliyyətli hissəsini buranı hesab edirəm. Bu hissədəyəm mən. Bu hissədəyəm fədakar insanlarla, mübarizə aparan insanlarla bir yerdə. Bunu açıq deyirəm. Yəni bu da bir mənim fikrimcən gerçəklikdir. Əgər hansısa məqamda desəz ki, bax,
Güneydə filan məsələ yetişirdi. Sən də, sənə inanan qüvvələr də bizlə bir yerdə olsun, məsələ həll edə bilərik. Sağ olsun. Gələb siz də bizə deyirsən. Sağ olun. Mən sizi qızla ehtiyatda saxlayacağım. Məqam yetişəndə sizə xəbər edəcəm. Təşəkkür edin, sağ olun. İsa, mən təşəkkür edirəm. Mən sizə bu suallarda ümumən həmin dövrünə bağlı deyim. Mən bir tarixçiyi bayaq edirəm. Siz ki, mənə bildirir ki, bir dövlətçilik üçün 23-9 ay keçilər. Hesab edirəm ki, çox ciddi uğurlar olur. Təbii uğursuz normal idi, amma mən sizə səmiyyətlə bilirsiniz. Təbiyyətlə bir sualları verə bilərdim, amma mən sizin səminizə bələdim. Hesab edirəm ki, səmini xatırlayacaq. Sizə bu qarifin içərisində mənim verdiyim suallara asılama yetirəsiniz. Birinci ondan ibarətdir ki, mənə düşündürən sual var. Bizim bir yaxın dostum var, mənim əhmətim əlavə bələdim. Bu bağcı içində çox işirmişdi. Hər zaman sizdən səmimi danışardı. Amma həmin dövrdə, bizim dövrümüzdə 9 ay həbsdə yatdı. Və çox danışırlar, yəni təhlükə soruşardı. Siz həmin o məsələyə bir açılama gətirərsiniz. Onlar da o məsələlərə bir, yəni onu həbsdə yatmağa. İki, bağcı bir dövrdə belə deyirlər. Hətta son dövrdə sosial şəbəkələrdə İran tərəfi, saytlar yayınlayır ki, güya İran tərəfi Azərbaycanın olan xərbi yardım edir. Zabitlər gəlir. Siz ikinci şəxs olursunuz. Hər halda istəyirəm, buna da asılama gətirəsin. Bir də mənim aralandıran şəxsin bu sualı ölçün hazır ama istəyirəm siz cavab verəsiniz ki, tez-tez sizi də digər reklam edirlər ki, o 9 ayda sesi keçirmədilər. Sesi keçirsəydə, güya ki, o parlament həyanət eləməz. İstəyirəm bu sualları da. Qabazıma minnətdar olun. Təşəkkür edin, Qazətə. Birinci sualınız kiminlə bağlı? O, Mirəli Məhəm, o, rəhmət. Mirəli Məhəm, Allah rəhmət olsun. Yəni, dövlətdə ikinci adam olmuşum, amma o demək ki, hər şeyin bütün detallarını bilirik. Mən ümumiyyətlə, bütün məsələlərə profesyonel yanaşmanın tərəfləri. İstəyirəm ki, iş bölgüsü olsun, hər ölçü ilə məşğul olsun. Prezident başda olmaqla bütün hakimiyyət öz vəzifələrinə, prezident aparatın öz funksiyaları var, nazirlər kabinet funksiyası, nazirlər. Parlament öz funksiyaları var. İmkan daxilində çalışmışam ki, buna əməl olunsun. Ona görə də konkret onunla bağlı məqamlar çox dəqiq yadımda deyil. Amma rəhmətlik birisi ki, çox fərqli adam idi və xeyli macəralara rast gəlmiş bir adam idi. Ona görə də istəsəz bir dəfə onu uyğur dostlarla bir yerdə yada salmağa çalışardı ki, onun problemi neydi? İnşallah. İranla bağlı Yəni, İran hərbi yardım edib. Yəni, mən hakimiyyətdə olunca hərbi məsələlərindən iki müddət, elə bil ki, iki mərhələdə məşğul olmuşum. Bir, 18 may 92-ci ildə Karlan Sərdi seçimi prezident sərdə icra eləməyə başlayandan 16 iyun 92-ci ilə qədər. Əbülfəri üçün də 7 ildə prezident seçdik, 16 iyun da prezident vəzifələrini, Ali Başkomandan vəzifəsini icra eləməyə başlayıb. Həmin mərhələdə 18 maydan 16 yılına qədər mən Müdafiə Komitəsini bəlb eləmişəm. Faktiki gündəlik işləri oradan çevirmişik onu. Elçi bəyə doğru işlək edirdi və orada hərbi vəziyyəti idarə eləməyə çalışmışıq. Həmin o mərhələdə İranın hər hansı bir şəkildə Azərbaycanla hərbi işlərlə bağlı mənim yadıma gəlmirdi və əhəmiyyətli ciddi faktlar. Bir də ikinci dəfə 93-cü ilin aprelində Füzuli təhlükədə olanda, Kəlbəcərin işğalından sonra mən Füzuliyə getmişəm, orada Füzuliyənin çıxaldan qorunmasına çalışmışıq. Allah şükür, o aldımdı. Həmin mərhələdə hərbi məsələlərindən bilavasitə məşğul olmağa başlamışam və bəzi məlumatları öyrənmişəm. O vaxt mənə bəlli oldu ki, İran Azərbaycandan müəyyən hərbi sürsat verilmiş, Azərbaycan üçün hərbinə artıq vacib olan və müəyyən zaman kəsiyində başqa mənbələrdən tapa bilmədiyi müəyyən sürsatları Azərbaycan İrandan alırmış və İran da həmin günlərdə biraz ləngitməklə və s. problemlər yaratmışdı Azərbaycan ordusu üçün. Həmin günlərdəki məlumat yadımdadır. Bütövlükdə, yəni bütün bu sahəcilə mən çox detallı bilgiyə getmək istəmirəm. Həm özüm bu işin içində olmadığım üçün, yanlış deyəcəklərim yanlış ola biləcəyim üçün, həm də ki, bunlar biraz özəl mövzulardır, çox da dərinə getməməkdə bəlkə də faydalı. 92-ci ildə seçki keçirilməsi məsələsinə gələndə isə, bir də əvvəl mən dedim, yəni 92-nin
18-15 mayında biz kalk yürüyüşüyle hakimiyete gelenden sonra beynimizde oydu ki müvekkil hükümet kurulur. O ülkeyi bir neçe idare edilir ki o müddette de seçki kanunu verildiği, seçki geçirdiği ve parlamento seçilir vesaire. Konsepsiyle değişti biz o hakimiyete geldiğimiz sonra ve başka konsepsiyle geçirdik. Ama parlamento seçilerin meselesi gündemdeydi. Ve kanunların ekseriyetini biz vahid bir idare etme sistemini kurmaya çalışmıştık. Prezident aparatında hüquqi islahatlar üzrə və iqtisadi islahatlar üzrə iki komissiya qəbul etmişdir. Və prezidentin nümayəndəsi də parlamentdə iştirak edirdi parlament iclaslarında. Həmin layihələr hazırlandıqca gəlirdi parlamentdə, parlamentdə müzakirə olunurdu və qəbul olunurdu. Parlament seçkiləri haqqında qanun layihəsi 1993-cü ildə aktuallaşmağa başladı. Çünki 92-ci ildə biz 12 iyundan hərbi əməliyyatlara başladıq və hələ mən icra edən dövrəsində hərbi əməliyyatlara başladıq və müharibənin təxminən qışa qədər ki uğurlu bir mərhələsi getdi. Payızın sonunda qışın əvvəlində uğursuzluqlar başlandı. Həmin müddətə qədər HB hakimiyyətinin konsepsiyası oydu ki, müharibə gedən ölkədə seçki olmaz. Bu müharibə öncə sırlayıblar. Bu müharibəni özellikle ümid var ki, kısa müddətdə bitirəcəyik. Bitirək, əsas səsini həll edəyək hərbi hissəsini, ondan sonra seçki keçirir. Konsepsiya oydu. 92-nin sonunda, 93-ün əvvəldə müəyyən hərbi uğursuzluqlar olundan sonra və görüləndən sonra ki, bunu elə kısa müddətdə yekunlaşdırmaq mümkün olmadı, parlament seçkilərinin keçirilməsi məsələsi aktuallaşdı və prezident aparatında layihə hazırlanıb parlamentə göndərildi. Həmin layihədə parlamentin komissiyalarından diskut müzakirəyə başlamışdı. Bizim planımız o idi ki, təxminən payızda seçkilər keçiriləcək. Yəni, konkret faktlar bundan ibarətdir. Ancaq bu faktlardan başqa diskussiyalar olubdur, müxtəlif rəylər olubdur. Hansımızsa seçkilərin tez keçirilməsini təklif edəmişik, hansımızsa biraz tələsməməyi təklif edəmişik. Belə söhbətlər olubdur. Ancaq indi bunu mən açıqlamağa başlasam uyğun olmaz. Bəlli oldu. Vallahi və billahi mənim narahat ola biləcəyim bir şey yoxdur. Mən bütün siyasətə gəldiyim gündən bugünə qədər dediyim hər bir sözü istəyir, açıq şəkildə dediyim istəyir, qapalı məkanda dediyim. Hər bir sözümün arxasındayım, hər bir sözümün düzgün olduğu fikrindəyim, ən azı o deyildiyi məqamda. Sadəcə olaraq müəyyən məsələlər var ki, danışanda müəyyən detallar əslində qalsa oxucu marağını, tamaşaçı marağını ödüyür, ancaq məsələnin anlaşılmasına yeni bir çalar gətirmir. Dostumuz bir əhbər, bir sual da səsləndirmişdi, mən cavab verərkən o məqam yadından çıxmışdı, siz deyəndən sonra yadından çıxdı, ona da cavab vermişdi. Ümumiyyətlə, anlar bilər ki, burada səslənən bəzi suallara, suallar da çox çalarlı olur, bəlkə bütün çalarlardan cavab verə bilməmsə, günahımdan keçin. Yəni, nə vaxt desəniz, söhbətlərə istər burada qısa kiçik formatlarda, istəyirsə də bu formatda həmçə önəm hazırlar. Bəy dedi ki, seçkilərin rəngiməsi müsavatla bir bağlılığı var idi. Müsavat partiyasının bərpası prosesi biz hakimiyyətə gələndən sonra başlamayıq. Müsavat partiyasının bərpası prosesi 80-ci ildən sonlarından başlayıbdır. Müəyyən söhbətlər olurdu. Müsavatın Türkiyədəki liderləri ilə bizim görüşlərimiz başlayandan sonra Mehmet Kəngərli, Əhməd Qaraca, Cəmil Nal və digər dəyərli axsaqqallarla söhbətlərdən başlayıbdır. Və 91-in sonunda bizim Türkiyədəki müsavat liderlərimiz elçiməyə təklif edəmişlər ki, müsavat partisini bərpa edəsin fəaliyyətini Azərbaycanda və siz də buna rəhbərliyik. Ərtəz bəy buna razılaşmamış, demiş ki, mən xalq şəhərsinin rəhbərliyim, hərəkət rəhbərliyim, partisədir olmaq istəmirəm. Və onlar da o zaman bunu mənə təklif edəcəklərini bildirmişlər. Ərtəz bəy də çox məmnunluqla qarşılamışdı və xeyir dua vermiş ki, səlamlar, bu işi bacarır. Məsələn, belə oldu. Və 92-nin əvvəlində, fevralında bu danışıqlarımız bitirdi. Fevral-mart aylarında danışıqlarımız bitirdi. Martda, 92-nin martında biz müsavatın bərpa mərkəzinin yaranmasını bəyan eləmişik. Bərpa mərkəzi fəaliyyətə başlayıb. Yəni, müsavat partiyası biz hakimiyyətə gəlmək sonra formalaşmağa başlamayıb. Artıq görəndə şəhərdə 92 martından başlamışdı. Görürsən canlı şahidimiz var. Naxçıvanda dekabr ayında başlayır. Bütün ulu gəlin yox, mənə bəlli deyib bunlar, özün üstüqan deyib. Çabanlara da həbərdir, mən olmuyum. yəni öz dəkarım, mən burada bir söz edirəm ki, mən Əvvəz Bəyə
demişəm ki, sən nə vaxt isə mən parlament sədrliyindən çəkiləcəm. Yəni belə bir söz demişəm, seçkilərdə hansısa partiya maraqları, partiya kreşlərin sayı var da çürmüş olacaq. Bilirsiniz, biraz bir-birinizə inanın, millətə inanın, cəmiyyətə inanın. Sübut olunmamış iddialara o saat inanmağa meyil göstərməyin. Ancaq sübut olunmuş iddialara inanma olun ki, bax, sübut olunmuş. Sizi tanıyan bir ülkeyi Ona görə də bir-birinizin, ayrı-ayrı insanların mübarizə əzmini, mübarizə həvəsini, mübarizə gücünü inamsızlıqla, etimatsızlıqla zəiflətməyin. Təşəkkür. Sizə də təşəkkür. Sağ olun. Bu, mənim üçün maraqlı informasiyalar çox güzəl yeri oldu. Mənim üçün əsas oydu. Və burada mövqeyiniz mənə çox tanıyarak, çünki o qiyamdan bağlı mümkün duyduqları partiyanın döşkürtünə elə yollamışdım. Çünki mövqeyi bu qiyamı yatırmalıdır, bu mövqeyi. Burada sualım sizin nəyə görə bu üstünə vermeyə də bilərsiniz, ola bilər ki, Mövqeyi bildiriniz və təbii ki, o partik olarak, yəni qiyamın yatırmasında bu mövqeydəki qiyam olacaq etməsində. Təbii yərkən ki, qrup alınır, kimsə ilkin təşkili vermişdir, bir qrup alınır, gəlmişdir, yəni kimsə vermişdir. Əy mümkünsə, toxunasın, yəni bu əlinə görə qiyamın yatırmasında, çox maraqlıdır. Heç kim qiyamın yatırılmasının əleyhinə deyil, amma qiyamın yatırılması tərəfləridir. Ancaq bir insanımız qiyamçıları yerində oturtmaq yolu ilə qiyamı yatırmaq mövqeyindədir. Bir qismi isə siyasi müxalifəti cəlb etməklə onları hərbi müxalifətdən ayırıb, qiyamı zəiflədib, lokallaşdırıb, məğlub etmək kimi. Bu istəyəndə, görürsünüz mü? Mənim ifadə etdiyim terminlərə baxın, sizin ifadə etdiyinizə baxın. Sizin ifadə etdiyinizi mən qəbul edəsəm, belə söhbət ki, Elçi bəy hakimiyyətində qiyamın yatırılmasının əleyhində olanlar olmuyor belə adamlar. Hər halda mövcud vəziyyət mövqeyi ilə çıxış edir. Bir-birinizi başa düşdüyünüzdür. Bir-birinizi başa düşdüyünüzdür. Fərqli mövqeylər bundan ibarət idi. Detallara isə icazə verirsiniz ki. İnşallah. Əgər siz indiyə qədər verilən müsahibələri, edilən çıxışları oxusaz, mən yəni sualınızı cavabdan taparsınız. Öncədən çox sağ olun. Təşəkkür edirəm. Sağ olun. Çox maraqlı, geniş, diskusiyamız olundu. Biz hələ də istəyərdik ki, davam edəsin, amma yorulmuş baxımından. İnşallah görüşərik bir də. Mən bilirdim ki, bu qədər söhbətə yorulacaqsınız. Nə vaxt gələcəksiniz? Nə vaxt gələcəksiniz? Ona görə mən fəaliyyət duymaq lazım. Səbəb edəyərsiniz. Bu günə qədər keçdiyiniz bütün mövzuları sualınız məndən doğrudur. Çox xoş oldu, maraqlı oldu. Doğrudan da. Yəni, mən dediyim kimi, bu diskussiya platformalarının olmasında maraqlıyam. Bu həddən artıq vacibdir, cəmiyyətin, millətin ayaq üstündə olması üçün çox vacibdir. İnsanın ayaq üstündə olması üçün onun beyninin düşünməsi önəmli olduğu üçün, millətin ayaq üstündə olması üçün onun beyinlərinin düşünməsi, məsələtləşməsi həddən artıq önəmlidir. Və xatirə də vacib bir məsələdir. Ona görə mən dirəşirəm dostlara ki, videoları ortaya çıxardım, fotoşəkilləri ortaya çıxardım. Özünüzün iştirakçısı olduğunuz hadisələri yazın. Yaza bilmirsiniz, heç olmasa bir dostunuzda danışın, bir belə qurumda danışın. Çünki danışdıqca xatirə qəribə bir şeydir. Xatirəni danışanda öz beynində də möhkəmlənir. Düzdür, bəzən müqavimət göstərməyəndə xatirə yavaş-yavaş gözəlləşməyə başlayır. Çox gözəlləşdirmək lazım deyil, olduğu kimi danışmaq lazımdır. Bir-birinizə danışın, bir-birinizə deyin ki, o xatirələr hamısı tarixə düşsün. Məsəl üçün, mən görürüm, burada başlayan Bəxtiyar bəylə bizim 88-dəki o meydan hərəkəmi ilk günlərdəki çayxanlardakı diskussiyalarımızı, söhbətlərimizi, razılaşdığımız, razılaşmadığımız məqamları yeni bir səhifə açmadığım görüşümüzdə. Maraqlı dönəm idi. Gəlin, sözün canlıdır ki, təşəkkür edirəm. Özünüzə inanın, bir-birinizə inanın və millətə inanın. Sağ olun. Sağ olun.